tarafa çıkmam dediğinden mahvete salam. Evet. Sıralarını hep şerden mi? Resulüm benim de herhalde. Onu seyret, öz evlerinde mesela. Tapina doldurun, olay dedi. Ha, önce malı kovunu gezen diyordunuz, mal diyordunuz. Ben de malım oldum, ben kovunu. Kimse gözü kamsamon geldi vaha koyunu 12 13 koyunu itti. Vermediler. Getdirə də düz gəl. Elə koyun çıxardırsan töçülür, qaçırsan mal çıxardırsan töçdüyün. Yaxşı, bilirsən nə tələb. Bir hey kamsamonun adı hallan el yazdı. Kamsamon gedib kamsamon gedib kamsamoldan sonra zərər çəkən yoxdur burada. Var, nə yoxdur? Niyə kimisdir gedir? Yəni gedib gəlib alıb 12 qarı. Belə gedib gəlib. Abdullah belə haberdir. 3 gün aparıblar. Gələcəkdə 2 dənə toğlu var. Ha, aparıblar nəsə. Abdullah bax gedir. Hələ aparanda bir nə eləyib. 10 dənə aparıblar bir saxlayıblar. 5 dənə aparıblar bir nə eləyib. Bu məlumatı belə vermək lazımdır. Bir dənə. Ha, yəni oğlu famdan. Yəni məsələn bizimkilər də adlamağa qırır. Maldır da birdən duqa söyrə ona deyir nə qarəs. Nəsən mən bu yaxınlarda bir müsahibə verdim şeydə, aynəsə. Gəlmişdilər, çəkdilər o Nayfalın özləri. Mən də söyünün oğlunu aparmamış. Hə. İndi, bax burada bu saat sərhəd. Erməni deyir mənim, haradan sərhəd? Bu dəmirin dibindən. Kim bilir? Dəmirin dibi deyir bizim də məsələ erməni. O deyir abalar. Sənə dönən o yox, dəmirin o tərəfi bizimdir. Onlar bir daxili var. Dönmək nə bilir? Sərhəd, dövlət sərhəddi. Bax, çəpərim var, arada görürsəm çəpər seçsin, bura mənimdir. Dövlətin də sərhəddə olmalıdır, o olmalıdır. Uşaq da, böyük də, kibin adamlar var, kənddə adamlar var. Sərhəddə biz də deyirik, olsun ha, eləsində. Kənddə adamlar var, yaşlı adamlar. Həmən o cürə, həm belə demək lazımdır, həm də faktlar lazımdır ki, bax, ay kişi, bunu belə eləmirsiniz, yaya durmuyorsunuz, biz də burada batırıyla görürüz. Məsələ bundan deyil. Yaya duranda 5 metrə bəri gəlir evlərlər. Bir dənə şeyi bilmək istəyirəm. İndi bilirik ki, hələ bura spor zonadır, sərhəd. Hə, sən ola deyirsən qalım. Hələ yalandan gəlirlər. Hələ gəlib hələ sərhəd bəlli deyil. Hələ sərhəd məsələsi var. Məsələn, qəzetdə də, o birində də deyiblər ki, sərhəd hələ çəkilmir. Hələ yalandan deyir, mənimdir. O həndə bir zad tutaq. O deyir, mənimdir, biz də deyirik, mənimdir. Gəlirlər, gələn də deyir ki, 500 metrə yaxınlaşmam məsələ olur. O silahlıdır, sən silahsızsın. Hazır bizim sallat keçsin orada dursun, desin mənimdir. Niyə mənim sallatı gəlib durub deyir mənim? Bizim azarımız çox. Bizim sallat gəlib bizim öyün yanında durub durub. Bərba, səndən bir şey yoxdur. 500-500 metrə. Bizim burada sizin mal qoyun çıxırırlar mı bu dağa? Siz bax bu dağa çıxanda heç olmasa gülürsən, əskərlər sizi geri qaytarırım, yoxsa birbaşa erməniyə çıxırsınız. Ən çox erməniyə məraz çəkirsiniz bunlara mı? Erməniyə. Yəni, demək ki, sizə təhsil edirsiniz. Bax, bu nəzərət erməndə mi güclüdür, gülürsəndə mi? Erməndə güclüdür. Erməndə buradan güclüdür. Erməni gecə də gəzir, əlində bataryaya bax belə. Erməni sərhəddən çəkir. Aparacaqmış. Demək erməni operativ pasta, yəni bunu nəzarət altında saxlayır. Dəqiq, dəqiq, həmişə də olmaz. Həmin gürcü də bizi nəyi görəndə görür, ha, orada məsələn 2-3 dənə adam var, maşın öndəri deyir, getmir, hara aldın 500. Qazı bizim gürcü getsin orada dursun, erməni bulur. Dəqiq sərhət hardan bizdir. Gürcü deyir, hələ bölünmür, bilmir, dəqiq. Həmin deyir, fakt erməni durur. Bizim başımız deyir. 500 getmir. Gürcü olsun. 500 hara aldın bunu. Yağlı, yağlı 500 hara aldın. Yağlı da 500 gəlir buraya bizim yerlər oxuyur. Özü də 500 metrə bizdən ötər. Bizə deyir, onlar da ötər. Onun yanında yanağımızda erməni malı doktor, boynu doktor, özü də gəzir. O buraya qədər gəlir, daş erməni. 500 aralı durmalıdır mı sənətdə? 500 də biz durmalıdır, etiraz zon olmalıdır mı? Biz durur, onlar durmur. Onlara azaltdı. Onlara dəmir göstər. Biz dururuz. Sən bunu gəlsin. Məsələn, dəmirin biz göstər tərəfdə oradan keçmə. Yəni ki, dəmirdən bəri bizim azarımız biz döyə bala. Məsələn, biz dəmirə biraz yaxınlaşanda, orada çatanda ermənilərdən deyir, gedər, get, get, söylənir, hələ söhür də. O gəlib oraya çıxır, biz oraya çıxan bir məsələn.
Koy o da aral dursun lan, taş sarı da dəmir. 500 o aral dursun, 500 de biz aral duralım. Elinde de avtomat, bizde var. Şey bizde qadiyə rakir müçə. Bizim o gürcü de, o dəmirin dibinə mi çıxır, yoxsa siz bərdən mi qalır? Gürcü de, burada dur o kəndini açır. Gürcüdürlə gəzin el eləcək, gəzin el. Gəzin el, burada, orada, ne bileyim, harada olsun. Arada çıxır, hər elə tırtırdı bir işlərin adını. Rast gələndə deyir aral dur, getmə. Belə şeyləri eləyir, yoxsa orada hava haqqı olur bizim gürcülər. Gürcü dur o Qaradaşda dur o vagonlar var 2 tane 3 tane orada dur. Buradan tikən də qıranmayırsınız, odun da gətirməyirsiniz. Bax bu yaxınlardan qırılır elməsin tikən. Tikən qırılır oduna yox. Oduna yaxın. Oduna o gəlir tutur vayını. Deyir qırma odunu tikən. Gürcü vayını tutur elə mi? Gürcü də buradan gürcü. İndi biz tərəfə düşəyəm. Sonra sizin yəqin ki sular buradan gələr. İçmə sularından nə tərsiniz? Uşuldan gəlir içməli su. Gəlirmi yoxsa elə? Hələ problem yoxdur elə bir. Gəlir. 2 il qutsuz qaldıq 2 il. Vermemiz. Ha, bizim sunumuzu kesmişler ki. Əsas məqsəd budur. Sizin sunum ambarının mənbəyi. Onlara mı düşür, bizdə mi qalır? Meşədədir, Muşuldan da, meşədə göyü. Musa dağın bulağından da xoğarıdır bizim göl Musa dağın bulağı. Demek ki sizdə sabah bir sünürlü boy vaxtı eləsələr, sus problemi başlayır. Bir boy vaxtı eləsiniz, kənddə su yoxdur. Demek ki, qabağını almaq sonunda sizə hökmün artizan vurdurmaq lazımdır. Ne yürüyordu? Milyon su. Bəsən erməni oradan meşədən çıxan şeylər kəsir. Sizin ümumiyyətlə bu şeylər bütünlə probleminiz var, onları deyin ki. Orada da bunun üstündə bir su faktorlarım etkili. Bizim iki il su kəsildi. Bunu təzədən tozlar yığdıq. Getdi şilan qaldı. Vayın ya bulaq çəkildi ermənin vayın üstünə indi buraq. Hə, fakt bu dəqiqə meşədə erməni durur. Meşənin ağzında erməni durmur. Bunu deyir bizim torpaqdır bura. Girmir. Su da oradan gəlir. Ambar da onlardan. Bir boy o metr kəsə də bilərəm, yerə də bilərəm. Kəsməsin, içində bir dənə kimyəvi maddə bulasın. Yox, suyu kəsməz. Biz ora biz girə bilmirik. Kəsməz, amma eləyər, gəlir, kəsdə ondan yaxşı. Gəlmə, mənə onu da bu sümətdə də yaxşı olur. Yəmin özüm yaxşı bilirəm. Hayvaldan mı, hardan ləmbəli onların suyu gəlir. Konflikt olan kimi suyu dayandırdılar, onlar istifadə edirlər. Ha, bağladılar, çağırdılar, gəlmir. Amma demək, biz nə qədər arada bu qədər konflikt Prom erməni torpağına su içir, faktor onlar deyilir ki. 4 nəfərimiz bezvesdə yoxdur da, bilirsiniz ki, Niyazdır, İlyazdır. Molla Qaradır, bir də Niyazın oğludur. Bunlar getdi, 15 nəfərimiz cürbəcür öldü. Hər cür hadisə başımıza gətdilər. Yenə də demək biz etibar edirik ki, açıq ambar onların meşindində qorx, biz oradan su içirik. Oradan faktor su içir. Təcili bunun demək, su ilə təmir olmalı, qavaq almalı. Məcbur. Onu özümüz də bilir, özümüz də fikirləşir. Liboy mümkün bir dənə turlansın, təzə kəf yoxdur. Bu büyük kəhrifa dildir. Ona görə bax bu şeylərin qabağı bunlar faktorduğu vahir yerdə su içir. Onların torpağından gəlir. O kənddə bu kənddə belə. Sadaxılın da çox hissəsi oradan gəlir. Sadaxılın bəri başda oradan gedir. Amma çox. Uşuldan gedir. Bəri başından. Ambarı bulaqdan gedir. Bəbə bulaq Sadaxılın hər yerində oradan gedir. Qırandan sonra mı alacaq? Qıranda da zəfər yağır. Onda kim alır? Biz yarım ağrı pasırıq. İndi bu indi dövlət qarşı bu. Yox deyib deyir. Gəlibdi erməni qranı çıxdır bax bu meşənin ağzında. Meşənin ağzında niyə qazarma tikir erməni? Bir yerə başlanmalı. Bir yerə yazıb veribsiniz. Hayır biz müraciət edirik. Adam nə qanır? Onu özü görmürüm dövləti. Müraciət etmək lazımdır. Sən elə deməsən. Niyə? Xocerni. Pırdazor. Güllü bax. Çanaqçı. Dəmiyə. Parlamentə müraciət ediblər ki, şeydə saytdadır. Biz 33-cü ilə qədər Ermənistan tərkibində idik. 41-də güya gürcülər Rusun köməyindən bunların torpağını əldən alıblar. İndi mirə qədər istəyirlər oralı orudu bizə geri verin. Bölücü vaxtı onun çarəb ola bilmir. Bizi yaddan çıxartmır. Yəni siz onda familiyə danışıb olacaqsınız, sayırsınız. Ya da köçəcəksiniz. Onlar bu sıravi kəndçilər, bu kəndlər bunu yazıb verə bilir. Siz haqqınızı tələb edirsiniz. Qudara evləri burada bu qazar mıdır? Mal saxlamırsan, pendiri, yağı baxalıq əməl əliyib. Sən də çətin alırsan, mən də çətin alıram. Hamısı bizim və hoş problemimizdir. Ağlamaq lazım. Bizim də məqsədimiz bir az silkəlik bu atmaq istəyirik ki, nəsələ siz də dərsiniz. Biz dolanamıyoruz, çətin çəkirik. Belə iş yeri yox ki. Var idi. Ana nasoslar. Siz onu yazanda deyəcəksiniz ki, Sovet hökumətinin dövründə burada nasoslar idi. Qaça da olmuyor. Bununla su varmamız idi, içməmiz də o andan gəlir. Gün ordun da kəsir. Bu da kəsir, bu da xeyir olur. Mən nəyəm dolan? Bir şey yok. Siz onları göstərməyən də orada da... Budur, kəndinin qazaqlara çıxan yorun nasos suyu. Biri oradan vurur, oradan nasos, biri bu andan vurur. Ben biliyorum. Kəndi gəlir, bütün dinliyim. Bir aksaqqallıq edilər. Çox vaxt izitilmiyor. Necə kəndi edir ki? Üç nəfərin ailəsinə dəyək. Onlara tamam. Heç olmaz. Ona görə nə dərdiniz var? Bütün cavanlar 10 nəfər də olsanız bəsdir. Mənim ofisimi tanıyırsınız yəqin ki.
köhnə mağazası bayağı. 5 nəfərlə, 10 nəfərlə, bütün öyün neçə nəfərsiniz? Nə çətinlikləriniz var? Sizə hansı şərait lazımdır? Bunları qeyd edirik. Biz də verək dövlətimizə. Sizə layihət olsun. Kəndinizdən məsələ Fəhrət Sabat oğlan çağıracaqlar, layihət tutub verəcəklər. O da sizi kimi 5 dənə cavanı başına götürəcək, o layihə başlayacaq. Sunu çəkərsiniz, çəfərimi qayrarsınız, məktəb basarsınız. Həm 5 manat aylıq alarsınız, həm də su gələrsiniz. Hə, su deyilə bir gəldiyin yola bax, biraz həm gəldiyin yola. Bəlkə də sizin əvəzinə deyirlər ki, bu kəndin hər bir şəraiti var. Bəli. İndi deyirsən, bayaq sən deyirsən ki, gündən günə vəziyyət pisləşir. Mən sənə inanmıyorum. Deyirsən, niyə inanmıyorum? Özün deyirsən ki, döyə-döyə, o maşını gətirirdi, yolda əlini alırdılar. Həm bir pis vəziyyətlər var idi. Amma indi heç olmasa, biraz su yoxdur, biraz bu yoxdur, amma nisbətən yaxşıdır. Bir şey, sonra köçmə məsələsi var idi burada. Deyirdi, biz köçürəcəyik. Amma bu məsələ indi getdi. Dövlət də yer durur, az da olsa deyirsən var, gürcülər var, soldatlar var, bunlar var, onlar da var. Həm də, bax, belə bizim kimi qeyri-hökumət təşkilatları var, Səbinə xanımın bir təşkilatı var, bizim bir təşkilatı var, bura-bura bir neçə təşkilatlar var. Plus, dövlətlə bərabər işləyirik. Onlara da məlumatınızı deyirik, biz də sizin sözünüzü, dərdinizi onlara çatdırırıq. Həm də, deməli, köçmə təhlükəsi də ardan getdi. İndi daha bizə ayrı şeylər lazımdır. Bu, onun dediyi kimi, yol problemini həll etmək lazımdır. Su problemini həll etmək lazımdır. Bunu həll etmək, onu həll etmək. Dövlət də büdcə ayırır. Həməşə, keçən ilkindən bu dəfə 2 qat artıracaq. Gələn ildə də ola bilsin, 3 qat artıracaq. Yəni, dövlətin də yavaş-yavaş vəziyyəti yaxşılaşır. Dövlət də cəmasının dolanışını yaxşılaşdırmaq istəyir. Bunun da qanun var. Qanun əsasında dövlət deyir ki, bax, al bu pulu, sən cəmaatını yığ, cəmaatın dərdi haryadır, nəyə lazımdırsa da, ona xarışlar. Ona deməli, hamı kirsin, vur onlar başıma, mən deyətməyəcəm, mən deməyəcəm, onda da oradakılara ləzzət edir. Ürək nəyə istəyir, yazır, 100 manatlıq yazır, o 10 manatlıq xarışdır, 90-lı da dostlarına, yeməyinlə, içməyinlə, arasında, keyfinlə, o birinə paylayır, dəyəxs oğlanır. Niyə bunu? Fəal iştirak eləmək lazımdır. Gördünüz, haqqınızı tələb edir. Sizdən nəsə soruşdular, çəkinməyin, kirmiş durmayın, deyin, bax, yol bizə lazımdır, su bizə lazımdır. Ya nə bilim, mən, nəysə başqa bir şey bizə lazımdır. Daha onlar deməsinlər ki, bəlkə sizə yolu yox, gənə bir uzaq olsun, qəbisənin ikinci rəd aqarajıvaniyidir. Ona razı qalmayın, yox, bizə o lazımdır, bizə su lazımdır. Özümüzün günün üstündə durun. Nə bir ağır şey edin, nə tanım? Yəni, deyirəm, ikinci dəfə, sən ironiya şəkildə dedin, ikinci rəd bir də gənə aqarajıvaniyidir. Çünki sana bir şey deyim. İndi təzə qanunları mən sizə gətirib verənəm proşurlar bir şeyini. Bu dövlətdən gözəl dövlət yoxdur. Əmə bir şey yadınızda qalsın. Bir dənə prezident hər yer görəmir. Sırf xalqla işləyir. Siz əgər onun gözünü açsanız, bütün problemləri çatırsanız, buradan gözəl, Avropadan da gözəl yaşayış var. Yox, dövlətdə söz yoxdur. Amma gənə deyirəm, aşağıda bəzi yerlərdə bu şeylər əzilir. O da sizdən, sizin o vaxtı, da oğurluq var idi, adam da ölmək vardı, xalq o qədər qorxdu ki, əzildi ki, indi illir. İndi müəyyən adamlar var. Dövlətin adından istifadə edirlər, dövlət istəyirlər. Dövlətdən gözəl, ikinci bir dövlət yoxdur. Əgər bu Azərbaycanda olsaydı, Azərbaycan müsaadə bilirsən nə idi, harici idi. Azərbaycanın puluna görə. Bunun pul olmuyor, olmuyor, elə bir şəraitlər elədir. Amma yenə deyirəm, siz gəncsiniz. Gəlin, baxın. Adi sən sıravi bir adam bir gün gedib ministrlə oturub söhbət edib, bütün işlərini həll edə bilərsən. Amma sən o qədər qorxuluqla, sən oraya gedib dərdiqi dəyəmirsən. Bizim Marnolda yoxdur dövlət, onu sənə açığın deyir. Elə, sizin məsələ bizimdən amma. Anarxiyadır. Amma ağrıcıdır, çox gözəl. Bizim qorxumuzu aradan qaldırmaq üçün, bax, bizi kimi təşkilatlar var. Bizim təşkilat səsi hər yerdə çata bilir. Bizim təşkilat nə təşkilat? Bizim təşkilat, məsələn, imendi bizim ki, Sadaqlıdır Səhəliş İttifadır. Yəni, ictimai işlərlə məşğul olan bir təşkilat. Sadaqlıda olan problemləri və plus sizin, yəni sizin dəndə, bizim Sadaqlı xalqının haqqını, hüququnu, onun nə bilim, mənəviyyatına toxunanı, dəyəni biz üzə çıxardırıq, dövlət qarşısında qoruq ki, bax, bu adamın haqqına toxunulur, dəyilibdir, bu niyə belə olub, bu niyə olub, onlardan hesabat istəyirik. Böyle də verirlər onu, verəcəklər, məcburdurlar, verirlər, vermək istəməsələr. Deməli, sizin qarantınız var. Həm də bu haqqımızı, biz tələbimizi, təhcə öz dövlətimizdən yox, Avropa dövlətləridir, başqa dövlətlər, dünya
təşkilatları da hamısına xəbər veririk. Bugün Allah şükür hamınız bilirsiniz, kompüter var, kompüterlə də internet var. İnternetə verən kimi belə burada elədiyimiz söhbət bir dövrəsəm orada aydın. Bir başa Avropa şurasının sakinləri. Bütün dünya bizi müdafiə etməyə Avropa şurasında artıq bizim xəbərləri var. Bizim Azərbaycanla əlaqəmiz var, xaricdə yaşayan azərbaycanlılarla əlaqəmiz var. Ondan sonra belə təşkilatlar var, humanitar təşkilatlar var, onlarla əlaqəmiz var. Avropa ilə. Yəni qorxmuyum, çəkinmiyim ki, bunlar nədir, niyə belədir? Biz İmini sizi başa salmaqdan yani ötürü ki... problemi qaldırmaqdan çəkmək lazımdır. Bu belə də qarış, mən haqqımı tutuyorum, səndən ayrı şey istəmirəm ki. Qorxmaq lazımdır. Ne var burada? Dövlət bana... Haqqım dayanında yolunuz yaramıyor, nağdı özünüz geldiniz gördünüz. Suyumuz yoxdur. Su da yok. Bu boyda cəmaat bura nə yığılır? Şi yox, cüc yox. Su yoxdur. Su yox bunun gəlib bizim görmək məhalıdır. Bu har onda nə çəkirlər? Nə yağır? Sən qadan yazın verin. Sənin yerin mən niyə ağlayım? Əsas olur. Məsələn belə deyir. Ya mənim yerim sən deyə ağlayır. Onu dövlət görür. Eləmir. Mən də görürəm. Elədən verəm. Demən nə var? Mənə də kömək lazımdır. Dövlətə də kömək lazımdır. Sən mənə kömək elə, mən də dövlətə kömək edirəm. Bu əmələ gəlsin. Yoxsa sən deyən əş görənlər gəlsin nə qarşına? Kim gəl qarşına? Bir siyata da düşmür. Kartımı suva verirəm. Öldə atana. 5 nəfər kifayət edir. Pul lazımdır, paltar lazımdır. Bu çox tez bir vaxt lazımdır. Büdcə artıq ayrılır. Həm tez reaksiya eləmək lazımdır. Gürcüstan dövlətindən sizə gəlir. Avropadan kraftlar gəlir. O cümlədən Azərbaycan böyük kömək eləmək istəyir. Sırf olaraq biz Avropa Şurasına açotumuzda vermişik. Burmazlıcan, Təzəkən, Sadaqlı açotlarında. Sərhəd zonası olduğuna görə sizə şərait yaratmaq istəyirlər. O sizdən asılı. Bəlkə də mən gedəm orada ayrı şey təklif edəyəm, o sizə heç sərf eləməz. Çünki burada siz yaşayırsınız. Sizə nə lazımdır? 5-6 dənə cavan yığılayın. Sadəcə onu bilmək lazım ki, sizə nə qədər bu məsələ yardım lazımdır. Neçə öyüsünüz? Hər öydə neçə nəfər yaşayır? Öyün vəziyyəti məsələ ki, qocadır, cavandır, iş qüvvəsi olsun. Məsələ, biz barmasalıq eləyə bilərik. Hər bir ailə götürər, yaxşı da pullu şey. Bezələrsiniz. Görə, indi sizin tutmut ona varmı? Olar yəqin ki. Və yaxud başqa bir təsərrüfat işini. Biz bilməliyik ki, sizdə nə qədər qüvvə var. Nəyə malikdir, nəyə? Bəlkə sizə bir dənə yenə deyim, Gürcü dil kursu. Səbinə müəllim, bax, ingilis dili də Allah qoysa bu yaxınlar açacaq, Gürcü dilini pulsuz açıq. Kimin ürəyi istəyir? Rayonda. Əgər siz də istəyirsinizsə də rayondadır, Marlonda. Neçənci günü Səbinə xanım? Birinci, üçüncü günləri. Pulsuz gedib təhsil ala bilərsiniz. Bu yox, əgər istəyirsiniz, burada kənddə açasın. Şərait varsa da. Məktub şəklində gətirir, müraciət edir. Biz çatdırar, müəllim gəlib burada sizə dərs deyir. Biz istəyir. Dövlət dilini öyrənmək istəyir. Gürcüstanda yaşayırsan, gürcü dilini danışın bilməz. Onun üçün deyirəm, dövlət bir sözü dövlət nə istəyirsiniz, sizdə pulsuz şərait var. Sonra yadınızda qalsın. Sizdə ixtisasçı var. Fəhlədən tutmuş, başqa. Əgər gürcü dilini bilən varsa da, ali savadı varsa da, o adamları işə götürmək üçün, yenə ərzəni gətirir Səbinə xanım, bunu abiyyət edirlər, mən çatdırıram. Sizi Azərbaycandan gələn burada şirkətlər işə götürmək. Gərək ali təhsiliniz olsun, bir də heç olmasa 50% ilə 60% gürcü dilini. O zaman demək bilməyəndə öyrənə bilər. O zaman demək, o zaman onu göstərin ərzədə. Mən az çox öyrəndim, siz cavanlarında var öyrəndim. Bir dəqiqə özür istəyirəm, bir səhv mənim. Onu ərzədə göstərərsiniz. Cavan yıx, ali təhsil almışıq. Balizə kənddir, şərait yoxdur, müəllimimiz yoxdur. Biz xahiş edərdik, finans uyğulumuz da yoxdur. Burada bizə kömək olsun bir məktəb açsın. Biz gürcü dilində kursu müəllim gələcək, sizə burada pulsuz dərs keçib gedəcək. Gözəl ama. Qaldı ki, mən bir keçən il dərsindən sabir, mən monitoring gözüm burada eləyirdim. Ərzə şəklində apardım bütün müraciətləri. Üstündən bir vaxt keçəndən sonra artıq Avropa Şurasından da gəlmişlər bu problemlərlə, deməli, problemlərin üzərində işləməyə. Sonra ki, gəldilər həmən adamları bir-bir burada taxtılar devlət tərəfindən. Həm hansılar ki özləri həmin ərzələrin altında imza çəkiblər. Bilirsiniz nə dedilər onlar? Ona dedilər ki, o xanım boş vərəqlər gətirmişdi. Bizə imza çəkdirdi. Ondan sonra gedib özünə istəyib onu da doldurubdu. İndi mən bunu nəyə görə gətirəm? Bəxlər bu cavan oğlan deyir ki, biz deyirik çəkirlər, nəyə görə çəkirlər? Sizin əgər təsdiqləməniz olmasa, sizdən əgər hərəkət olmasa, biz 100 də çəkək, 100 də yazaq, 100 də verək, 100 də danışaq, 100 də nə bilim mən tələb elə sizin əvəzinizə onun heç bir nəticəsi olmur. Əgər siz tərəfdən də hərəkət yoxdursa da, biz elədiyimiz hamısı boşa gedir. Bugün əgər yığılanda
hansı bir söz deyilir sabahları devlet tarafından kimse gelende ay ne bileyim ben geldiler soruştular. Mesela bunu da açalım. Elə çıkıyor ki biz kentin, zor güvvəsində bunlardan bu sözü almışız. Vatanlar haqda səfərisinin ağzınıza. Bunu yaxşı biləsiniz. Adlarını çəkmək istəyir. Ama o sizin bütün haqqınız. Çəksən daha yaxşı olardı, hamı bilərdi. Yani, üçü bilirsə, kənddə 150 yaşlı adam var. Yani onun 140'ı bilmir. Onu bilir, 140'ı bilmir. Bilərdi, məsəl üçün, o geridə qalan bilməyəndə o adama, məsəl üçün, hərəkətini bilərdi. Nədir, nədir? Yani bizim aydınlaştırmak borcumuzdur yani. Siz ne kadar başa çıkıyorsunuz? Şimdi eğer özünüz bilmişsiniz ne şekilde onu yazmalısınız sana. Sadaklar düşende Sabir benim yanına siz yakınlaşın. O size köyme ilecek hansı şekilde yazmak lazımdı. Sonra bir şey de deyim size. Eğer yani hasta bir hadise olursa da size jurist lazımsa da advokat. Husus biz sizin hizmetinize hazırız. Bizim yaxşı güclü juristlerimiz de var, advokatlarımız var. Bir qəpik almadan size hizmet göstermeye hazırız. Çünkü gene deyirəm, bəzi vaxtı istəyirsən, deyirlər də, indi məsələn 5 nəfər siz gedirsiniz, nəyəsə tələb etmək istəyirsiniz. Ola bilsin ki, qanun şəkildə demirsiniz və sizin o şikayətə baxmayın. Yuristlə onun söhbət edəndə, yurist sizi hər tərəfli başa salır. Və qanunları da başa salır. Qanunlar da yazılı surətdə verilir. Çünki qanunlar bütün dəyişibdir. Sovet hökumətinin qanunundan əsər eləmət qalmayıb. İndi tamamilə başqa bir şeydir. Məsələn bir şeyi sizə deyim. Əgər kiminsə də evi var. Atasının adınadır. Atası rəhmətliyə getdisə də, sonra o oğlu gedib o üstünə salmağa əziyyət çəkir. Bu saat qanun dəyişibdir. Özü gərək sağ olan vaxtı vəsiyyət namə verir. Ola bilər ki, heç oğluna yox. Kənardan gətirsən, getmiş bir cür gəlir. Vəsiyyət namə bəri başdan o pis qəbul eləməsinlər valideynlər. İmkan dərəcəsində notariusa indi gedə bilərsən, sonra notarius gətirmək sənə başa xərc gəlir. Filiz 5-3 manat verəcəksən. Bir də nəzərə yazacaq ki, məndən sonra olan mənim mülküm, bu məsələ evim. Oğlumun mu, kızımın mı, yoldaşımın mı seçirsin? Sabah afarmanıyla da artık 500-600 dolarınız çıkmasın. Bunun kimi bu bir tane xırda şeydir. Çok o kadar xırda incelik değişiklikler var ki. Bunların hamısının çoxunu biz de yürüsünün məsləhət yaşayırız, biz de bilmiyoruz. Ama ona göre deyirim, kimin problemi oldu çekinmesin, yürüsün olsun məsləhət yaşayırsın, o işler zor. Sonra kimin pasportunda avtomatik səhif var, familiya səhifi buraxıb var. Metrikinin her şeylerin yazılmasında səhif varsa da. Her birini düzeltmek, bir qeybsiz, yine biz sizi kömürlemeye hazırız. Kim ne bileyim uşağına metr kalan verir, kim pasportu, böyle şeyleri seçilmeyin gelir. Ve bunu dövlət yuxarıda. Elə bir gözəl qanunu var ki, bizi sizinle marunlayacak burada çıkışlar. Mən biraz Sabiri biraz düzeldim. Sabir, sen bir yaxlar dedin ki, o səhifi düzeltmeye bir gəpsiz köməkdarı. O elə döy. Deməli, əgər bizim o mülki reyestrdə səhif bırakıblarsa da, onlar öz, o səhifi öz boyunlarına almıyorlar. Yani bir, iki nəfər geçsə, yani tək-tək geçsəniz, onlar öz boyunu almıyorlar. Biz seyindi bile bir şey fikirleşmişik ki, ne kadar çok imzalar, o kserokopiyaları götürsek, pasportların o sayf, bırakılmış sayflarla götürsek, onu da yine elə bir ki, monitoring şeklinde hazırlayıp devletə hesabat versek ki, bak sizin işçileriniz, özde mülki reyestr balaca bir orqandır, bu çok vacib bir orqandır, özde çok büyük məsuliyyət daşıyır. Onda artık onu pulsuz düzeltmek hemen mülki reyestrin boyuna düşer. Ama böyle bir geçsiniz, yani bizim təşkilat bir başa ona yardım edilmir. Yardım edilir ki, devletə hesaba şekilde onu hazırlayıp vermek. Bu şekilde. Yoksa indi birden düz başa düşmezler. Ondan sonra indi gəlib aydınlaştıranda, yani orada elə bir çıxar ki, burada artık maddi tərəfdən yok. Yok, maddi tərəfdən yok. Yani hesabat şeklinde devlete hesabat şeklinde hazırlanır. Bilirsiniz de geri hükümet teşkilatları da kesiniz ki insan hüquqlarının müdafiyesi hakkında olan fonda da hesabat verir, devletimiz de hesabat verir. Yani hem ictimai sektör verir, hem devlet ikisi eyni paralel rejimde verirler hesabatı. Onda orada o fonda bakırlar ki hansısa bir punktlarda üst üste düşmür de devlet der ki bizim işlerimiz hamısı belə düzgün gelir. Ne bileyim, yani hiçbir izyanları yoktu ama ictimai sektör deyir ki, yok, burada bu problemler halli olunmuyorlar. Yani bu problemler var. Onu da biz indi bak bu monitoringler elinir, hemen o hesabatın üstüne o monitoringi koyduk da. Yani ki bizim bu havayı yoldan götürmemişiz. Birbaşa əhaliyle görüşmüşük, birbaşa problemleri olanlarla görüşüm, onların sözlerinden ileri gelir bu monitoringin demeli nəticəsi. Bak bu şekilde. Biz devlete müraciət edirik. Devlete de beynəlxalq təşkilatlara da müraciət edirik.
Bunun da çok büyük bir kuvveti var. Yani eğer günkü günü bizim devlet, yani devletin indi merkezi bir baştan tutmuyor. Çünkü biz merhale merhale gitmeliyiz de bütün. Eğer yerli hakimiyyette bize kulağı asmıyorsa da demeli yerli hakimiyyetten sonra merkezi organlara, strukturlara geçmeye lazım. Eğer orada da kulağı asmıyorsa da onda beynəlxalq təşkilatlara müraciət edelim. Yani böyle eləmək lazımdır. Bizim devletimizin konstitusiyasına əsaslanarak hamımızın hüquqlarımız var. Hüquqlarımız da konstitusiya tərəfdən, yani devlet tərəfdən de müdafiə olunur. Sadece olarak bu hüquqlarımızdan istifadə eləmək, lazımi dərəcədə istifadə eləmək, lazımi istiqamətdə deməli istiqamətə vurmalıyıq. Belə işləməliyik. Yoxsa əgər biz kirmiş dursaq, yəni özümüz bizdən hərəkət olmasa, bizdən yəni mən ümumiyyətcə əhalidən deyirəm, hər bir şəxsdən deyirəm, hər bir vətəndaşdan deyirəm, vallahi bizim problemlərimizə heç kəs baxmır. Çünki onların orada o qədər işləri var. Hər bir adam öz haqqını tələb eləməlidir. Hər bir vətəndaş öz haqqını həm tələb eləməlidir, həm özü öz haqqını müdafiə eləməlidir. Sizdən əgər hərəkət olsa, biz də bizim təşkilatlarında, biz qeyri hökumət təşkilatlarında borcudur ki, birbaşa sizinlə ünsiyyətə keçmək. Yəni biz əhali ilə, ictimaiyyətlə, devlet arasında elə bir vasitəçiyik. Amma bu vasitəçi, bu çox bir güclü bir qüvvədir. Bu qüvvə hansı bir orqana, hansı bir struktura, hansı bir təşkilata desək, o təşkilata öz səsini çatdıra bilər. Yəni biz ictimai sektorun, ictimai təşkilatların elə bir hüququ, elə bir imkanları var. Yəni bir tək adam bəlkə nə tək əldə səs çıxmaz. Bəlkə hansısa bir heç sakribuluy bəlkə gedib özünün haqqını tələb edə bilməsən, amma eləməlisən. Elə bir imkanların da var. O organistik zakona məsəl samoupravleniyə deyilən bir qanun var. O qanun çərçivəsində hər bir vətəndaşın haqqı var ki, girə Sakribulu sədrinin kabinetinə öz haqqını ondan tələb edir ki, bu vəzifəyə biz səni seçmişdik. Qamgibel indi təyin olan bir dojnistdir. Amma Sakribulu sədrini seçirdik biz. Yəni səni seçmişik nəyə görə ki, burada oturasan bizim problemlərinlə məşğul olasan və o problemlərin həlli yolunu taparsan. Yəni, indi bu nəyə görə deyirəm ki, adil şəxs gedib, bəlkə də onu deyil gəlməz. Amma təşkilatda İctimai təşkilatlar, onlar birbaşa Sakribulu orqana da gedirlər, yəni yerə hakimiyyət orqana da gedirlər, mərkəzi orqanlara da gedirlər, beynəlxalq orqanlara da sözlərini çatdıra bilirlər, yəni onlarla ünsiyyətə keçə bilirlər. Sadəcə olaraq sizdən nə lazımdır, nə tələb olunur, fəal olmaq. Düzəltdirəsən. Öz tərəfimizdən getdik, xırmar öhləyik, durba, ekskavator gətdik, kimin qulubundan nə çıxdı verdən, gənə pis gündədir, maşın keçəndə altdayı. Bərbat haldadır. Bərbat haldadır. Belə neçə yollarımız var? 5 nəfərlə, 3 nəfərlə girdə sadaxlı olmalısınız. Təşkilatdan gəlin, biz tanış edin. Ondan sonra bir məsələ lazım olur, birbaşa rayonda gidəndə tanışımız olsun, adamlar olsun. O gün söhbət edin. Sizin özünüz təşkilatdan baxınız. Nə zaman gəlsəniz, hansı bir məsələ ilə gəlsəniz? İnternetin də istifadə eləməyə, kompüterdə istifadə eləməyə, yurisinə söhbət eləməyə. Bu özünün söz haqqınızı tələb edirsiniz. Biz istəyirik, hər bir adamın özünü müdafiə edəsin. Onun da cavan oğlansınız təşkilatın və gənəcə deyirəm, orada özünüz indi tanış olacaqsınız. Həmin müəllimlərlə əlaqə saxlayın, buradan da bir növ istəfin gəlsinlər, burada siz gözəl dövlət növrəsindir. Ondan sonra da bir sənə məktub gələndə özün oxuyub içini biləcəksin. Bir nəfər gələndə bölümdəki perevod edib başqa söz demeyecek, birbaşa özün söhbətini biləcəksin. Sizin bu sahədə öz haqqınızı müdafiə eləmək üçün, tələb eləmək üçün dövlətini bilməyiniz lazımdır. 100 saz, Gürcistanda yaşayırsansa, gəlin hamınız cavansınız. Oradan ondan sonra sizi işlə təmir eləməyə, özünüzü kontakt edəcəksiniz. Qırtıq dost tanışınız olacaq, əyəqiniz asılacaqsınız. Tamam, müəllim. Filizə gəlində bu sahədə bir adam gəzirsən, gürcə etkilsin, mənimlə aparsın. Sənin özünün orada dostların olacaq, özün bir başa dövlət sütunundan çıxar edəcəksən. Gəlin təşkilatdan, sizə aparayım. Reintegrasiya Nazirliyi bu dəqiqənəm konsepsiya, Azərbaycanca bilmirəm, onu önce deyim, konsepsiya tolerantnosti çirkliyiməsi, elə bir lahiyyə. Həmrəlik konsepsiyası, elə konsepsiyası var. Həmrəlik ilə tolerantnosti. Yox, o solidarnosti də həmrəlik. Thank you.
kəsən tutan bir adamdır. Ona elə bir məktub çəkdim, müraciət etmək olar. Bir dəfə bir də belə gəldim. Topu yalandan yazdı da form seni gelip de yerinde demeye geldi. Yok yok, ben onu başka bir məlumat vereyim. Xarici işlər də balaca adamlar keçmir də bizim elə bir Balaca yeni yer yerinə qalxır. Bunlara bir idman zalı lazımdır. Lazımdır. Hardadır? İndiyənə qədər də heç ənin müraciət eləmişsiniz, deyəm? Məlim, bir dəfə qaldılar, çəkdilər, asma düzəldəcək. Hamısını hələ yox, neçə əl bundan qalaq. Çox dağılıb gedir məktəb. Öyrə baxsan, yerə. Nə avtobusu var, sabah bax, bu məktəb bağlansın, bizim uşaq sadəxilə getməli. Nə ilə gedirik? Nə marşrutu var, yaxşı, yaxşı ikinci kəndə buraya yaxın gəlirlər. Oradan da yaxın gəlirlər. Yox, yox, yox. İki kəndin bir məktəb var. Hə, o da bu cündə. 4-ə qədər. O da bu cündə. 4-ə qədər var. Hə, burada da 9-a qədər. 9 illik də oradan ömür. Ondan sonra yox. Məcbur uşaq sadaxlı idi. Siz 10-cu 11-12 qutarmaq sadaxlı idi. Az sadaxlı edirik. O da yer. O da gedirəm. 9 illik olsun. Normal sastayanyası olsun məktəbin. İçəriyi göstərə görə nə lazımdır içəriyə sponsor qayırmaq üçün? Onu da götürün. Bu tökürlər bura, sport zal düzələrdi, bura yaxşı olardı. Uşaqlarımız da bir gələrdi, öyrənərdi. Sağlamlıqdır. Sağlamlıqdır hamısı. Şəhətdə belə çoxlar bir çəkib verir. Onun fonu vardı. Əvvəl yazıb baxacaq. Nə lazım burada? Baxıb yazıb baxacaq. Gürcü müəllimi fursun səyinə çağırdı. Allah özünüz yığını alaraq nəzər. Bu durur. 5 dənə öldü. Bir arsa 60 dinlar ayrılır bizim kəndə. Sağlamlığın yolunda gəlir. Hər yer siz istəyirsiniz. Elə bir daha sağlamlıq. Bu sualı mən bura. Hə, dedim məktəb düzəlsin, bir də yol düzəlsin. Deyir, yox məktəb olmaz. Niyə olmaz məktəb? Bir şey deyil, orada məsələ punktlar var. Siz görürsün, onun məsələ. Əgər 60 dinlə siz xaric edirsinizsə məktəbə düzəlir. Məktəb düzəlsin, yolumuz düzəlsin. Məktəb düzəlsin, yolumuz düzəlsin. Yolumuz biz...
Eğer siz 60 bini burada ayrı sponsor ama biz ayrı sponsor tapıyoruz. 44 bin dolar. Bizim birinci dereceli yol sonra mektep gördünüz, şahit oldunuz yolu. Dövlət. Hələ aşağıçı yolunuz görəsiniz. Yadınızda maşın getməsi heç olur. Dövlət budur ki, siz inşaat edəsiniz. Dövlətlə əlaqəyə girəsiniz. Ne yaşayış burada yaxşı olsa dövlətin güclənməsi demək. Kənddə uşaqlar... Siz de xalq, sırf xalq, dövlət tərəfindən ayrılan bu xalq nəyə sir ona qarşılamalı? O sizdən asıldı. Biz... Sizin adınızla pasportun servisini yığırlar. 5-10 adam məktub yazır ki, kənd bunlar. O da form tonurdu onu. Sabir müəllim, biz bax neçə cavan uşaqlarıq bax. Bizi kimisi bir 20-si 50-si də var. Biz məsələn ağsaqqalların yerindən də öz yeri bax onların yerinə də özümüz deyirik ki, bizim məktəb düzələsdi, yolumuz düzələsdi. Niyə Liboy bir kəndə marşrut gedir, bizim kəndə gəlmir. Cavan adamlar siz özünüzü o verin. Sağlam uşaqlar varsınız. Gəlin, mən sizi burada təşkilat edirəm. Burada otaq verdim, məktəb indirimdə yığışın olsun. Bütün problemi kəndiniz var, ağsaqqallarla, ziyarlarla danışın, barışın. Gəlin, mən 14 sesini qaldırıb, formalaşın. Gündəlik burada bir məsələ ola bilsin ki, haqqısında sizə burada bir təzik olmaq istəyir. Biz onu sıram, dövlətə satıraq, dövlətə. Boş vaxtınızda ayda dövlətə. Ya gedin orada durursunuz, buraya yığılarsınız. Gəlin, oturun, çay var, heç kimi oturun, söhbət edin, tanış olun. Yeni-yeni kitablar gətirin, alayım, oxun, gətirin, geri verin. Əskərlik çox gözəl olar. Kürcü müəllimə bir şey deyim sizə. Çox bir təhlükəli şeydir. Əgər siz bayilli bileti xarab alırsınızsa, cımınıza qoşmuşsunuz. O ömrü yüzünüzü bədbəxt edirsiniz. 27 yaşına qədər dövlətin o qədər ehtiyacı yoxdur. Azadına qədər. Pullu da var, pulsuz da var sizdə. 27 yaşın tavam olanda dövlət bir gerçi sana təmiz bayilli bileti verir. Yalandan o pul alırlar sizdən, kürcü bayilli bileti verir. Avropanın qanununa görə ömrü daha siz dövlət işinə işə girə bilməyirsiniz. Onu mən bilirəm, mən özümkünü aldım, getdim bu yaxınlarda. Təmiz bayındır. Təmiz bayındır. Təmiz bayındır, mənki sılaşıdır. Bir də xidmət eləməkdən qorxun, qardaş, dövlət biz qorumalıyıq. Həm də xidmət sizə hər şeydir. Qanışda bu dövlətdə yaşayırsa, bu da bizim dövlətdir. Özü də bir gün orada olursun, iki günü eləmirsən. Çox da gözəl sana deyib xidmət. Bəli, çox gözəl. Ayədə baxın, afladın oğul da soruşdum istəsindən. Uşaq 12-di. Əgər bunların imkanı var isə də, gözlərinizdə umvalidin bayını getirmək. Aydamdan larısı var, yedir. Özü də hərbi xidməti qutaran kimi dövlət işləyir. O yaşlandım o surucut eləmək. Liboydur, şəxs gedir surucut eləmək. Yaxın həddi olardım, 40-50 yaş olmadım. Ha, tanış. Onu bir canında. O tarixin. Bu yaxınlarda şaşkava uzak gəzir, uzak, mən də burada yoxdur. Ben soruşuşum, deyim, pasportu da var, bak, Allah ömür versin, bak, kəndi. Anamın yolu, bak, elmə. Valla, dəqiqlə anamın. Şöyləyir, sadəcə, o şey, pasportu da yapar, uçar, dövlər, yazıqlar. Kəmər ölçülsün. Kəmər ölçülsün, kim kızı? Qara kızı. Neçə yaşınız var? 6 ay. Az pasportu gətirib baxsın. Nə onun pasportu lazım. 6 ay ver 60 yaşım. 60 yaşım. Yanvar çıxıb 5 ay. 5 ay içində. Pensiyalıyırsan? Yox. Yox. Yardım alırsan? Heç nə, heç nə, tova, heç nə. Gəliblər mi yardım yazanlar baxıb? O qədər. Kimlə gəliblər? Nə bilim, bu tıxım köçürlər gəlir. Bu qədər gəlir. Yanında bizimkilərdən heç kim tanımadı. Yox. Amma hələ də bir şey yardımı yazmağa gələndə heç çek verib verəcək. Çek verib verəcək. Mən də tanıyıram vallahi o hesabı ki getməyə. Neçə vaxt alırsınız? Balını balı neçə veriblər? Məcbur bədənə yazıblar. Nə olsun bunda? Mən Allah. Nə veriblər? Nəsə veriblər mi sənə kağız? Kağız verib. Qırışqa vermişdi polu qoyun xal. 2 də çek veribdi. Onun sonra nə qədər? Ha, o kim neçənci ildə olub? Vallahi o. Neçənci ildə hə. Ona bir yazıb gediblər. Yox, yox aldığın insan. Malın qoyunun bəy. Heç nəyimdi yoxdur sizə. Özün deyən, özün. Heç nəyim. Nə ilə bədolanırsan? Elm.
Yani zamanı çömeli, çömeli. He, biri mesela çay alıyor, biri şeker alıyor. Elinle, elinle. Allah üstünde dursun sizinle beraber. El sahri, bana el çömek verir. Devlet tarafından çömek yok. Hı? Devlet tarafından size çömek yok. Ne pensiye alıyorsan, ne maaşın var, Allah hakkı, hiç ne. Hiç de şey almıyor. Pasportunu göt üstünde. Aha. Yolun sadaklıya düşebilirsin. Size kurban olurum. He, gelerim. Sadaklıya gel. Köyüne Suraya magazini tanıyorsan. Bakış tanıyor. Niye tanıyor? He, tanıyor. Bak orada ben oldum, Sayad oldum, Ferman Mellim oldu, Bakır Mellim oldu. Size kurban olurum. Sizi gelen öğreteceğim. Gelen yerlerinde kurban olurum. Siz de alkış alın. Kur'an hakkı. Devlete çalışın. Öleceğiz şeyler. Bu biz orada sana pasportunuzda adam planın olursa biz de çalışarak çömeğe gidiyoruz. Yakışar. Biz bu her lazımda mektup yazıp göndereceğiz. Komisyon alacağız. Size kurban olurum. Hakkınızı alayım. Bir yadında kalsın. Eğer size yardım veren bir gefi polis terisle vermeyin. Allah'ım sen ver. Kafir bir şey ver. Allah'ım elimin kişimin eli oldu. Yeze gidip Kur'an okudum. Bak hiç maaş olmadı. Ben gidip toğandım. Daha hiç kim yok. Kalk dedim boğazımı verir. Gidip pul da mı isteyeyim? Allah'ım hakkınız yok. Dedim ne bileyim ben. Bakın şu anım olur. Başarılı. Ya canı derim yardımıza kalsın. Birden derler ki gel abi yardım düzeltirim. İki ayını bana verir. Yok ağırın abi. Dünyasında bak hele şey. Hiç neyim de yoktu ne de bir. Dövle sizi saklamak için pul ayrı. Yakış. O size düşür. Allah kocun gelin. Allah ömür versin abi. Hani içeceğiniz Allah üstümüzde dursun. Allah size de şükür. Sasın balolarımızın da nuru yiyiz. Allah'ım hakkı çok çetin. Ben bak iri olmasa ben bir evi veririm dağına. Beni kim atamadı ben çeşmez yarın. Sizi bak Suf burada bilir. Bir tane de erze yazın. Konu komşu. Hamçı da bilir. O adam tehdit. Hiç bir gelirim yoktu. O hayvanın boyunu. Hiç ne yoktu. Kimse kat verir. Konu komşu ne getirir. Hiç neyim yoktu. Dağın bahçan da yoktu. Budur hakkı burada kuraklıkta ne fitir. Kurak burada ne fitir? Burada ne fitir? Demir yerde ne fitir? Hiç öyle fitir. Budur ha. Tüy okuyan yeri de hiç bir yok. Size kurban olum eyleyik. Ağırınız al. Sağ ol. Allah kömür olsun. Allah size de ömür versin. Bir de can sağlığı versin. Bu erziyi bir yazı yazandı bu erziyi. Ne biz onu yazanıyoruz ki. Pasportunu uzatacak orada bir çoğu. Pasportu alacak. Getirelim ağırın alayım. Size kurban olum. O adamların hamısı uzatmak olur. Getirelim. Burada kim yazılar orada. O burada imzalanan geri gidiyor. Ha heç də dursun. Elə pasport gəlsin məsələ bilə. O ərzə olmayacaq, akt olacaq, faktiki olacaq. Akt, akt, ərzə yox. Sonra bax biri də aclığın dərdinə köçüb baxır. Qurban ola bala, balalar da qurban qazanacaq. Bax qapı bağlı, budur görüşürük. Qapı bağlı sadalaşdırılır. Götürəcəm pasportu gətirəm. Yaxşı. Siz də sizdə mod deyirəm, burada olsa gene olar. Gəlin yox gedir. Niye soktun da nasıl bir adı değil mi? Bugün gel görüşürüz. Bunlara yaraşıyor. Kime deyim de sadaka olmaz. Hemen aynı o teşkilat var. İşte çok. Aca, kapana. Anamın yolu hakkı beni yaşıyor. El olmasa ben tahtarım. Balalarımıza tanrıza bölüyorum. Allah'ın eteğinizi tutun. Bana hep çalıyor. Ağırınız alayım. Ağırınız alayım. Bak, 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 bak. Size kurban olalım baba. Balalar bize kurban olsun. Canınıza kurban olsun. Ne bileyim yok yok hiç hayır geçirme. Allah hakkı sizinle beraber Allah ile köme olsun. Sizinle beraber. El saklayın Allah'ın çalışaq. He, çatdıra sizin sözünüzü deyirəm. Sizə qurban olum abla. İctimaiyyətə çatdıra qurban olum. He, bircə mənə Allah şıx salsın, sizə də kömək olsun. Ailəniz hər yeri yonçursa Allah üstündə dursun hamınız. Sağ olun. Həm Quran haqqı mənim işim çox çətin vəziyyət. 6 ildir minədir kişi ölüb. Mən tutandama mən onu hesab etdiyi gedən bilir. Deyirim, özləri görürdü ama. Siz özünüz rayona marlola gelirsiniz mi hiç bu probleminizden? Yok, hiç gitmiyor. Ve size ne tür özünüzde məlumat verdiniz? Ne cürə bildiler ki sizin ihtiyacınız var yardıma? Hence. Gelirdi mi? Sadaklıya mı gittiniz dediniz? Sadaklıda dediniz yani. Gelir mi? O zaman belki de kişi hele sağ idi. Kişi yeni mi ölmüştü? Gitmiştim. He yaxşı verilecek. He yaxşı verilecek. Ne verildi ne? Ama ben de gitmedim. Dedim, bu yakınlarda da gelmiyor. Yok, yok gelmiyor. Yani onu tezelemeye lazım. Yani tezelemeye lazım. Gelmemişim, ağırınız alayım. Hiç gitmemişim, hiç. Böyle gelirler, yazıyorlar, topa gidiyorlar. Ağır xeyin olar falan. Gözlerim hiç kim gelmiyor. Yani iyi.
biri çay, biri şeker, biri bebeydir, un, biri 5 kilo qartı. Siz mütləq yolunuz düşəndə sadaqlayın, mütləq özünüzün şəxsiyyət vəsiqəsini, bacı gücü pasportu var mənim. He. O şəxsiyyət vəsiqəsini götürün, gəlin Sadir müəllimin yanına. He. O təşkilatda sizə kömək edəcəklər, bu indi bayaqları bizə gətirən adamın. Sabir müəllimin yanına müraciət edin, sizə kömək edəcəklər, akt yazma. Kimdir Sabir? Bayaqları burada sizdən ki soruşurdu, nədir adınızı, soyadınızı. Doğum tarihinizi soruşurdu. Bak o Sabir müəllimə dedi size sanayinin dükkanı. He. Bak elə o adamın yanına gelin. Onlar size kömək edəcəklər. Allah da sizi gətirən yoldaşla beraber gelin. O kömək edəcək sizi yoruşturmağa, ərzə yazmağa. Bu həlli yolunu tapmağa. Biçəm əmi. Allahım haqqı. Elə baktın o özüm canımın hayfımal idim. Geri yatırım. Heç kimi acıdığımı içtiməsin. Çıxıram Allah'a yedim. Gedim kimdən istəyim. Halk ailəsini dolandıran mir Gene üzümü tutarım derim, üzülməyən qatı varsa da bir bax, bir cəcəm bana qartı okuyayım. Neyə görə onu hökumət eləsə, nə hali? Dolanış yox, dolanış yox. Yox, bax, hangi quru yerdə nə bu, suz yerdə, budur torpağım qatı. Mal qara yox. Heç nə, heç nə, heç nə şimdi yox. Bir yaxı dedim. İndi arkadaş, sizdən xahişim budur, ad, familiyanı və harada yaşayırsın? Mehman Kəmərov, Təzəkənddə yaşayıram. Buradan adam olursan buradan adam olub burada da yaşayıram. Biz sizdən bir dənə şey soruşmaq istəyirik. 90-dan bu bilirsən ki, burada sərhəd hələ məsələ burada problemli vəziyyətdədir. 90-dan buraya ermənilərin, saldatının, eləcə adi vətəndaşının, milisiyasının kəndə zərəri nə dəyibdir? Burada mal, qara, qoyun, oğurlanan, öldürülən nələr olur? Zərər budur ki, hələ biz dəqiq sərhədimizi bilmirik. Sərhəd hardadır? Hardan qorunur? Harda durmalıyıq? Onu hələ biz bilmirik. Malı örüşə çıxardırıq, sərhəddə yaxın, sərhəd deyir buradır. Ha, buraya yaxınlaşırsan, erməni saldatı. Erməni vayindir. Erməni əsgər vayindir. Ha, bizim torpaqlar deyirsiniz, kəndinin sürü ilə malını apaqarsa bir 60-70 baş malı apardılar. Onu da yolda bir qocu idi, nə idi, yeriyənmirdi, vurub sivilisinə vurmuşlar. Nə, baldırını qırmışlar, onu təzədən buradan bizim milisəliyin köməyindən getdik, maşını tutduq, həmən malı gətdik. Həmən günümü gətdiniz yoxsa? Bir gün sonra oldu dəhsən. Bir gün sonra. Bir gün sonra. Bir gecə dəhsən qaldı. Adamaza da zərər verdilər mi? Yox, bizim kənddən adama zərər verilən 3 nəfər oldu. Adama zərər verilən bu 3 nəfərdən o 3 nəfəri... 3 nəfər neçənci ildir? İkinci ildə. 93-də dekabrın 30-undan 31-nə keçən günü. Bax o vaxt. Ermənilər tərəfindən dillələndilər. Ermənilər tərəfindən dillədik. Orada Qaradaşda oldu. Sərhəddə ha. Nə hal, sərhəddə oldu. Sərhəddə oldu. Heç birdə nə elə gəldilər, yazdılar, qozlar onunla. Yazdılar, qozlar elə ona düz getdilər. Daha bilmədi ki, nədir. Bilmədi, nədir, nədir, kim. Ailələrə sosial pomorsat heç bir şey verildi mi, yoxsa verilmədi mi? Orasını bilmərəm, uşaqlarına pensiya verirlər. İndi onların yəni yaşları tamam olub dayanmış olan. Yaşları tamam olub. Təkənə kimi. Siz bu indi bu kəndin sakinləri kimi bu sərhəddə bizim Gürcüstan tərəfdən olan sərhədçiləri görürsünüzmü? Hardan görürük ya orada bax. Orada vayinlər. Məsələn biz bağımıza, bağçamıza hər anda görürük. Əsas ermənləri nə qədər görürsünüz? Əsas ermənlər daha gənə həndə çıxanda bax orada dəmirin dibində görürlər. Daran deyir. Onlar həmişə orada olur. Həmişə orada olur. Çox gedir orada. Yox, biz də bir şey bilmək istəyirik. Burada sərhəddə əsas nəzarət ermənlərdədir mi, Gürcüstandadır mı? Hələ bilmirik. Yəni hansı tərəfdə nə qədər daha ən çox görürsən? Ermənlərin ki onların postları var. Ermənlərin ki görürsən. Görməz ermənlərin ki. Görməyə budur ha. Örüşə çıxanda görürük. Bax o dəmir görünən dəmir odur. Ora çıxanda görürsən dan dan nə gəlmədə. İndi bax sizin yaşamaq onların bir təsiri dəyirmi? Təsiri olmaz biz orşa çıxa bilmirik. Bilmirik. Sərhədin harada örüş deyilə şey yox bizim buralarda. Mal qoyun getmək hara bilmirik. İçməli su da ki hardan gəlir? Ermənin meşəsindən gəlir. İndi ermənidir, gürcüdür, hələ bilməyir. Aysan, meşədən gəlir, muşul suyudur. Yani o Gürcüstanın meşəsindən də bu saat onlar yerləndiymiş. Gürcüstan... Oradan gəlir, o da xarab olanda geç müraciət elə vayeniyə, milisiyaya, hesab etdiyə əlaqə saxlayırlar. 2 gün, 1 gün icazə verirlər. Bir gün çatdırdı, çatdırdı, çatdırmadı da... Pasportu, zatları yığdılar, pasportu. Onların icazəsindən, hər şeyimiz onların icazəsindən. Kənddən heç köçən zat olarmı ca başlayıb? Başlayıbdan içə ailələrdə, başlayıbdan içə ailələrdə, aclıqdan gedirdi. Bağlı hamısını, çox bir iş yox, güc yox, məcburuna varmaq. İndi bax sizdən bir şey xahiş edirəm. Özünüz burada, yəqin ki bilmirəm, bir müraciət edirsiniz mi? Forma açılırsınız mı? Ərzə şəklində, protokol şəklində ki? Yox, hələ biz heç bilmirik, heç bilmirik. Ərzə şəklində. Şey sizə nə çatmır? Sizə hansı şeylər minşat edirsiniz? Ki Gürcüstanı tərk eləməlisiniz.
məktəbdə gürcü dilini öyrənməyə ixtisasınız var mı, yoxdur mu? Bunların bütün hamısını formalaşdırın, yazın, müraciət edin. Bizim biz bak, burada bu çəpənin ağar yanında canlı durbada, 150'lik durbadır. Artizanı vurdular, sonra daşla üstünü doldurdular, çıxdılar, getdilər. Bizə o su, bax, belə yox, belə bəs edir ki, kəndə. O harada çıxır o su? Bax, bu burmanın ağırı dağılında. Kartop arası deyil, kartop arası deyil. Öz başına çıxır mı o su? Durba, sadece pastayanı çıxar. Özü çıxır, değil mi? Çıxır, bak, böyle fontan. Özü fontan verin su. Yəqin ki, şimdi biz uşaq onu yerini bilən var, elə mi? Neysə də, yəqin ki, yoxlansa indi bilərlər nədir. Yəqin, hə, bilər, kənddə uşaqlar dəqiq indi. Sonra başqa adamların şəxsi malları buradan gedir. Hə, oradan lağadı çıxır. Bak, binədə qalanlar buradan. Binədə qalanlar, deyirlər, komsomol ki, gedir, indi nə yoluna gətdi, Abdullan ki, getdi, nə yoluna gətdi, nə təhlil axırı getdi, gəldi. Hə, getdi, gəldi. Ələddinin ki, də deyirlər, gedir. O, qaradaş, bediyə vələddinin qoynu getdi, o da kəndin köməkliyi ilə gəldi vaxtı ilə. Tamamilə yəqin ki, geri dönmür. Tamamilə geri dönmür. Yəqin ki, olan. Sizdən bir şey mən xahiş edeyim, mən eşitmişəm, bunu dəqiq dinləyirəm. Sizə bu körpüyü daha yaxın vermasını görürsün. Sabir orada körpüdən düşəndə neçəncə il olardı? Mən niyə görə düşdüm? Nəyə getmişdim? Sabir kim? Sadaqlı nədir bu xoşluğum? O Sovetin yıxılan vaxtları, yol içki, devlətləri... Fərqi yoxdur neçəncə ildə, bəli. Bax, o ağlamda deyil. Xuduyum aparmışdı erməndə. Hə, xud aparmışdı. Həmən elə onun yığınağında o Sabir də rəhmətə getdi orada, körpüdən düşdü. Xalq yığılmışdı onu qaytarmaq. Onu qaytarmaq ki, yığılmışdı. Yəni orada bir hay-hari izad oldu ermənilər tərəfindən, bir qaçqoy oldu mu ki, o yıxıldı? Yox, o gecə gəlib tələsik gedəndə yəqin boşa düşdü. Sonra mən xatırladım, bir də bir hadisə işitmişdim mən, ziyarətim oğlu. Nürəddin zad, köşürüşdürək ki, buradan kimisə aparıblar. Yoxsa Nürəddinim aparmışlar, buradan dağından gəldi. Ziyarətin Yox, o da həmən qoyun arxasında olmuş. O Ediyev Ələddinin qoyunu aparan. Həmən o vaxt oradan qoyunu aparmışlar. Buradan zəmat yalıb qoyunu gətirtməli olanda buradan da bunları çöldən aparmışlar. Kənlikdə. Ay sağ ol. Həmən onda mən burada iştirak edirdim. Onun üçün yadımda. Ələddinin qoyunu aparanda qoyun getdi. Dalla getdilər belə. Qoyunu qaytarmaydılar. Yadına gəlirsə də, mənim yadımdadır, sənin yadına gəlirsə də, o ermənin qoyunlarını bizimkilər gətdi. Həmən orada... Onlar gördülər, bu xalqı, o qoyunu gətdi. Həmən orada ki, qoyun məsələsi düşəndə, onlardan nə vəzifəli şəxs gəldi ki, qoyun gələcək. Hə. O da bizim kimizdə. O burada işlər ki, bana ermənilər bunu apardı, Ələddinin. Ələddinin. Bunun özü dedi ki, mən daha sizə təslimən, xarəsliyiniz aparım. O adam orada bizim yanımızda qaldı ki, o adam gəlməsə, mən heç yana getməyəcəm burada. İndi o adamın köməyi ilə gəldi. Nə tərəfdən gəldi, adam da qayıtdı. Yəni, o oyunda qayıtdı, adam da qayıtdı. Mənim yadıma gəlir, yaxşı dərin yadıma gəlir, mən burduydum onu. Deməli, qoyun... Bu kənddən burada siz olursunuz da, dövlət dağılmamışdan, Rus imperiyasının baxımdan. O bax, sərhət sizin harlandı, xatırlayan yoxdur. Sərhət, bax, o işə qayıq. Yox, yox, o qadan da. Maşınla gəldi, onda kənddən gəldi. Yalı-yalla gedir, hələ biraz da o tərəfə sarı. Maşınlara dalbadal... Pələyin zağası deyirlər. Bax, düz o zağanın belindədir kömür. Kömür yerini bilənlər də var, eləm? Ha, kənddə yaxın ki, bilənlər var. Mən uşağım, əmək onun dəqiq bilənlər var. İndi nə qədər rəlliklər var? Harca 40 hektar, 30 hektar dər basırlar bütün. O kişi gətirib bəri o hansı ki, dinç yerlərdə su aldı, ay sağ ol. Bütün oraları bastılar, gətdilər bəri ermənilər. Bu kəndə nə qədər ziyan verdi? Kəndə nə ziyan verdi? Ziyan verdi ki, örüş yerimiz yoxdur. Əkin yeri heç yoxdur. Bütün hamısı elə bax, qapıdan alır, kiminin balaca-balaca ilə odur. Biz də sabah qalırıq. Özünü tanıyırsan, təşkilatçıdır. Biz Ermənistan tərəfindən zərər çəkmişlərin, ailələrinin bəzi şeyləri öyrənmək istəyirik. Tənə sizə nə zərər çəkirsiniz? Daha doğrusu sərhədçilərinlə. Bu rəhmətli sənin yoldaşının başına gələn işi məsələ, bax, öz dilindən eşitmək istəyirik. Mənim yoldaşımın... Başına gələn bütün dünya bildi. Özü də o adam el də tanıyır, onu gün də tanıyır. Yetimliklə, pis günlə yekələnir. Yeni Allah sana şükür demiş, daha orada bağımız var idi. Getmişdilər.
getdi fələyin gülləsi idi. Erməni illədi, gölcə illədi. Kim elədi, illədi, üç yetimin içində qaldı. Yetimdən dalıyəvə indi də bir qoca qaynənəm var, heç özümün doğma qaynənəm deyil. Gəlin saxlama deyildim, həmən ölən qaynımın arvadı. Arvad dərb üstəlik mənim yanımda, düz üç yetimdən alıyəm. Aha, pis gündə yaşayayım, yaşayışım da bu da var. Yoldaşının adı familiyası. Yoldaşımın adı familiyası Smeyl'dir. Aşıqov Smeyl. Dilman adlandı. Dilman deyirlər, hər yıl Dilman gedir. Bax, aydınlaşır orası. Arxıqda ar- Smeyl'dir. Sənin adın familiyası? Mənim adım da Aşıqov Yoldan, ərimin familiyası deyir. Atamdakı Haqnazar Filiyaz. Siz ya. Bizim devlet tərəfdən yardım, sosial yardım. Heç bir şeydə mənə yardım olmayıb bugünə qədər. Heç nə almıyorsun, heç əvədə müraciət eləmiyorsun. Heç ariyada nə qədər buraya, oraya getdim, dedilər sana nə yardım verəcək. Hara getmişdin, sana müraciət eləmiyorsun. Şuan pensiya lazım. Heç nə pensiya vermədilər mənə. Nə düzünü gəzəsən də gedib tələb eləmədim. Dana başçım olmadı ki, gedəm tələb eləyəm ki, mənim şuanına yardım verim. Vermədilər, öz ki qolumun umuduna saxladım balalarını, yekələndirdim, hərəsini bürüyə sillədim. Aha, axırda da, həm bu, indi darvat dəyəli, mənim üstümdə darvadın üçüdə, bax, dörd yerim, içərdə darvat. İndi, yaşayışım da budur. Yəni, onların da kim elədi, heç üstü açılmadı, elə örtülü də qaldı, örtülü də qaldı, nə qədər tələb elədim. Heç bu an eləmədilər, dana, kim biz elədik, erməni elədik, gürcə elədik. Ört basır illədirər dana kəsə üstünü. Neçə ildə artıq bu hadisə olalım? 72-də oldu bu hadisə, yoxsa 73 idi. 93-də. 93-də oldu. 17-18 ildir bu iş olalım. Neçə yaşın var? Mənim mi? Hə. 52 yaşım, 53 yaşıma keçmişdim. Hə. 57 tarixəm. 53-dən 17 gedir. Başqa belə hadisə sizin kənddə gən olubmu? Olub, mənimkindən var, var, baldızımın oğlu. Kim bu adı familiyası? O da Haqverdiyev Mehman, meydanın qardaşı. İkisini bir yerdə edir. Üçünü. Üç nəfər bir yerdə edir. Bu vaxt o öldü, qaynımın öldü, qaynımın öldü. Kiçik qaynımın öldü. Qaynımı da güllələndi. Qaynım mənim yoldaşımın yanında güllələndi. O da öz maşınında güllələndi. Üçü də bir yerdə güllələndi. Kəndin adı nədir? Tezəkən. Burada ayrı millət yaşayırım, hansı millət yaşayırım? Yox, biz özümüzün Azərbaycan milləti. Biz Azərbaycanlı yaşayırız. Hə, biz Azərbaycanlı. Nə qədər əhali yaşayır burada təxminən? 100 öy. 100 öy təxminən nə qədər əhali yaşayır? 100 öydür, indi onda nə təxminən, nə fərqini, nə şey. Aha, olar da orasını da bilmək. Malqaradan soruşacağım, sizin malqaranız var mı? Mənim malqaram yoxdur, özümün. Bunlar məni yaxşı tanıyır, mənim böyük doğum kimi gedir. O üzü gördü ki, mənim imkanım yox. Mənim güclü də sələmim var hökumət eləyirsən. Oğlum tutuldu, qardaşım tutuldu. Bu iş pislik bir-birinin dalından baxdı. Çox imkansızdadım. Göyüm mal aldı, verdi. Dedi, saxla, həm sən uşağına ver, istin, həm qazdan çox da mana verərsən. Verərsən, verərsən, verməsə də heç vermək. Öz uşağını saxla. Həmən maldı, mən saxladım. Və malı harada otarırsınız siz? Otaracağımız buruydu, həməşə özümüz yaxşıydı. İndi ermənilər imkan verməyir ki, biz anırı malımızı ölçəyik. Kənddən qırağa çıxmağa. Məcburiyyət qarşısında elə qapıda cəsaxlayırıq. Qapıda cəsaxlayırıq, nə mənim qapıda kağışım durur. Qarədən yorum olsun. Hə, budur, odur. Ölçə çıxmağa imkanımız yoxdur, zanı kəsə bir sözləm bizim. Bax, o da orada dəmir var. O dəmirin yanından anırı adlayamayırıq. Adlayanımızı nə gedib bizə odun kəsənməyirsən, nə malını otaramayırsan da. Bizim bura çox pis gündə yaxın. Odunu da niyə kəsə bilmirsiniz yəni? Qoymurlar kəsməyə, deyir erməninindir. Deyir erməninindir. Kim deyir yəni? Erməninin var yeni. Deyir kəsmə, erməninin sərhəddidir. Hər yerdə deyir, bax bu dəmiri deyir, nəftili görürsən. Oradan anır da keçmir. Siz bə o tərəfə indi gələndə sizin oğlunuz sulap yaxındadır da. Hə. O tərəflərdə bizim Gürcüstan tərəfdən, Gürcüstan sərhədçilərinə rast gəlirsiniz? Yox, yox. Mən heç rast gəlmirsiniz? Ki, döyüləm, rast da gəlmirəm. Ancaq erməni sərhədçilərinə rast gəlirsiniz? Erməni sərhədçilərinə rast gəlmirəm. Yəni bu deməkdir ki, onların sərhədi bizdən daha çox qorunur. Hə. Onlar tərəfdən sərhədçiləri daha güclüdürlər. Yox, Gürcüdən heç bax, bizim bu zonada hərlənən yoxdur.
Erməni bax buraya. Sərhəddi də yəqin erməni yəni. Mən nə edim? Atasqılı edəm bax buraya çəpərimizin başı. Neçə kərə mənim oraya çəpərə düşüblər. Erməni bax o boyda üzü daha yaxın. Sərhəddi də erməni yaratmış olan yəqin. Adam yağın çörlər yaratıqlarına qayrı qazan uğraşım deyilir. Nə deyim? Mən bundan artıq... Bir güllə səsi, yəni hansısa bir narahatçılıq onlar tərəfdən. Yəni bilə hələ o adi vaxtda. Bizim bax bu kəndə o qayrıdan düzdür, məsələ imkan vermirlər malımız ki, nə də getmirik, tamam. Bizə o qədər deyim ki, ziyan verirlər, gərək adam söz danışarsan ki, o sözdən sana bax gələr. Bizə o qədər onlar, bax, bizim bu kəndə ziyan verir. Yəni bir tək o malı otaracaq bunlar. Çox işləyir onlara, görürsən, arada toxun olur. Əmə bizim bu kəndə yox. Nə malımıza parmayırlar, nə bizə toxun olur. Axır vaxt. Axır vaxt. Qavaqki vaxtlar bəlkə də aparmış olalar, amma bax o indiyələri deyirəm, bu aralar, bu yeni sərhəd qızadı olan vaxtı çox çətinlik yedirlər xalq. İndi elə bil ki, biraz rahatlanan kimdirlər. Biz indi sözümüzün axırında da yükünləşdirək, yəni bir video materialı, yəni çəkilişi nəyə görə edirik ki, sizi də başlasalaq, sizin bu sizin haqqınız, hüququnuzdur biləsiniz. Biz bunu sadəcə özümüz üçün çəkirik. Bir də ki, bizim bu heç bir televiziyada verilməyəcək. Hesabat şəklində dövlətimizə istəyirik bir monitoring hesabatı verir də belə. İndi o mənim vəziyyətimiz. Yəni sizi rahat salmaq, çünki bu materiallar sadəcə olaraq bu həm dövlətimizin ərazi bütövlüyünü qorumaq üçün. Nə deyim Ağrın Ali, mənim yaşayışımı görürsünüz danım. Bax, budur yaxşı yaşayışım da budur, pis yaşayışım da budur. Mən çox çətin vəziyyətdə yaşayışım. Yox, yox, sadəcə olaraq siz biləsiniz ki, bu çəkiliş alır. Mənə hükmətdən bir qram hükmək olmadı ki, məsələ 33-34 yaşımdan gəlin baş adam qaldım, bir qamçı boylu oğlan uşağım. Oğlum bunu yekərdi, dedi yoldaşım rəhmətli. Mənə işdən bir çırt tutuluyan olmadı. Gəh hükmətdən hektar götdüm, uşağımı saxladım. Gəh hal verə qarşıdım. Gəh indi də, büyündə də boş uşaqlıya gəh toxuyu edirəm. Nədir, nədir bu uşağı saxlayım, heç kim qapısına çörək yedirəm. Nə qaymalıyım. Mənə hükmətdən də, mən məsələ hamıya yardım verirlər. Deyirəm, məsələ, önlər, deyirəm, gülçü gəlmişdi buraya qapı-qapı. Deyirəm, mənə də düşür o yardımına. Deyir, sənə nə yardım verirəm? Ha, mən nə deyim onun qalaqında? Nəyə görə deyir, sənə nə yardım verirəm? Nə bilirəm? Deyirəm, məsələ, bax, görək, mənim önündə nəyim var. Ölmənə bax, şuana bax, yaşayışına bax. Nəsə də olsa da, qanun çərçivəsində, əgər nəyisə də varsa da. Elə ailələr yardım alır ki, balım. Bilirəm. Arxalı ailələr. Arxalı ailələr, amma mənim məsələ heç nədən qaynım yox, dəlinki olmasın, elə oğlum yox. Bir oğlum var, o da yarımcan xəstədir. Aha, gedib gənəm başda malicədən. Mənə eylənəsə də eyləməyib. Öftəndəki uşaqların neçə yaxı? Təkcə gözlərmi gəlib? Bizim kənddən də adam gəlmirmi yanılmasın? Məhəmməd gəlmişdir. Məhəmməd də burada iştirak eləyib. Sənin başa salmışsın, bax bunun vəziyyəti belidir, belidir, belidir. Məhəmməd, salmışdır, salmışdır. Deyirəm, ay Məhəmməd, mənim uşağıma da lazım deyim, mənə da lazım deyim. Həy, eləcə yazdı, nömrə yazdı. Sad yardım kağıdı verdilər, qalınsadan, doktor kağıdı. Onun nömrəsini yazdı, qarda deydi, ayın başından sonra həyə gələcəklər, baxarlar, nə bilim, görək. O qavaqçı kağıdını aldı, elə mi səndəkini? Almadı, kağıdı geri özünə verdirici nömrəsini yazdı. Balı neçədir təxminən, bilirsən? Balı üçbəsə də 700 bütün deyil balı, azı balı. Doktor kağıdı düşür. Hə, doktor kağıdı. Həmin Tomas düşür, yardım düşür. O doktor kağıdını veriblərmi? Veriblər doktor kağıdını, hə. Onu istifadə edirsiniz necə? Uşaqlarınkini zadə eləməmişim, bir oğlumu kimi elədim, bu ara marını ola çağırdım, orada əfriyyət yolası idi, əl əfriyyət yolasıydım, hə, yaxşı elədilər, yaxşı da qarşıladı. Qaldı, əmə bu anına mənə heç sizə qomuş gəlir, onu eləməyir. Məlumat şəklində deyin, bəlkə indi bu tərəflərə gənə onların yolları düşür. Əgər sizə desələr ki, sizin oyda əşyalar var, mebeldi, mebelim yoxdur, nəsə də, söz gəlmi deyirəm, əgər sizin əşyalar çoxdan alınmış əşyalarsalar, onlar bala vurulmurlar. Yəni ki, onlar hesaba vurulmurlar ki, sizin yaşayışınız
yüksekdədir. 70-də mənə atam verdiyi cehizdi. Onlar vurulmurlar. Yəni ki, onlar köhnə Ay sağ ol. Bax, yəni indi alınmıyorsa da, deməli sizin onda yaşam səviyyəniz alçaqdadır. İndi alınmıyorsa da. Köhnədən qalanların heç bir Köhnədir. Mən təzə məsələ deyim, gəldim, mənə güldü cehiz gətirib, yox. İki cehiz yox. Bilmirəm, mən təsiz danışarım bir də sizi kimi. Nə danışar, danışmaz indi mən nə deyim, o da məni kimi məsələ qalıb damların altında tutursun. Kimiz də bir vəziyyətdəsin, bilir, onu mən bilirəm, məsələ, el bilir, hökumət bilir. Üçü də mənimdir, biri də onun. O da dedi, məsələ, deyənə kimi saxlamışam, qaynənim dedi, da saxlayıram. Uşaqlarının neçə yaşı var, onu da? 35 böyümündür. 34 ondan kiçiyindir, 29-da dərmən. Böyüklərin. Hə, hərəsini bir öyəsi deyirəm, eləmişəm. Yoldaşım tələflənəndən sonra eləmişəm. Uşağı da verməyəm, nə dövlər? Nə deyim? Qoğab, sən də mənə kimi qoşaqsan, verməyəm. Geldi bize gelmemler diye. Ha hiç şey gibi değildim. İtler de ki ay Allah. Ne kadardılar. Bırakmasın bakıyor işte. Yok bağlı dur. Evliyesi. Gəlir. Adın xanımlıq nədir? Aşıqova Teyfə. Yoldaşının adı xanımlıq nə rəhmət edir? Aşıqov Polad, 2 il oğlu. Polad. Hava olub bu hadisə. 94-cü ilin. 93-cü ilin. 94-cü ilin yanvarın 30-unda. Nə olub? Nə olub? Nə oldu? Bu hadisənin sözündür. Platina deyilən tərəfdə bizim orada bağımız var idi. Bezin, orada bezin satılıyordu. Yəni, mənim yoldaşım molla olduğuna görə Alverizad getirmedi. Alverizad deyiləməyirdi. Orada bağımızın qırağında çəpər-çəpərliyirdi. Orada ermənilər gülləliyirdi. Mən də körpə şahlıydım. Heç nə getmədim, nə də gözümlə görmədim. Elə kənd cəmiyyəti meydini yətirəndə bildim ki, mənim yoldaşım da onlarla bara var güllələrdi. Hava var, neysən bu iş? 94-cü ilin. Yanvarın 30-unda. Mən də bu eldənəm. Allah rəhmət eləsin. Yerinə gəldikdə bunu el gəldi. Mənim də yadımdan çıxıb da havaqdır. İndicə də burada soruşduq 93-cü ilin yanvarın 30-u deyilir. Səhv deyirlər. Çünki, sən düz deyirsən, elə mi? Çünki bəlkə ola bilər o cəmaatın oxumağı zadı bəlkə də zəif ola bilər. Amma mən o iki nömrəli məktəbdə oxuyub gəlmiş qızamız yaxşı. Yaxşı tanıyorum, sən tanıyorum, bilirəm. Elə müəllimimdir bu tərəf burada. 94-cü ilin yanvarın 30-unda olub da 31-ində də dəfn olunub. Görürsən? Yaxşı oxuyurdu, onu da savaşlıydı yazdım. 94-cü ilin yanvarın Ondan sonra da Gürcü, Müsürman, Erməni bir-birinə qarşıq zaman idi. Nə boyda şikayət eləsək də dalına düşən... Kim dalına düşəsi də, qardaş? Mən 22 yaşında gəlin idim. Yoldaşımın da atası yox idi, yetim idi. Heç kim dalla düşsə də bir şey çıxarda bilmədi. Siz nə bildiniz ki, sizin yoldaşınızı məhz ermənilər güllələdiklər? Bacı, heç sənə də bir yana çıxardan olmadı. Deyirəm, o qızım bir yaşındı idi. Körpə uşaq anası heç yana da gedə bilmədi. Heç yana
Elə bir iki dəfə Gürcü de, Erməni de, nə millət idisə də gəldi, getdi, dapros götdü, irəli dur, geri dur. Yanvarın amma 30, nəticə vermədi heç. 30 günə keçən gecə. Yox, yox. Yanvarın 30-u gecəsi. 30-u gecəsi. 30-u 30 günü güllələnib 31-də torpağa dəfn olunub. 30-u gecə günü. Hə, yox, gecə deyil. Səhər, sabaha. Yanvarın 30-unda. 31-də dəfn olunub. 31-də dəfn olunub. Sizin fikrincə yəqin ki bu sərhədçilər olardı da, yoxsa kim olardı onlar? Yalan deyirəm bacı. Mən heç nə öyrənə bilmədim də Serena o zamanlar elə bil hökumətlər də deyir, ora bizim torpaqdır. Hə. Qarışıq idi. Ara qarışıq vaxt idi. Dalla da düşən də olsa da heç nə çıxmadı. Elə bir iki dəfə milisiya gəldi, dapros götürdü. Axırda son nöqtəsində mənə gəldilər, dedilər ki buraz pul kömək elə yoldaşını tapaq. Mən də olanını deyim də tezə gəlmiş gəlində nə pul olmalı idi ki mən onlara pul verdim o zaman. Yoldaşını nəyə tapaq? Yoldaşını asma ölsün tapaq. Hə, asma ölsün tapaq. Ölsünü tapasını və ölsünü dəfn eləməmişdiniz mi? Zadı. Aa, qatilini, qatil. Hə. Yoxsa özgürə heç nə də deyiləm. Dövlətdən sizə indi yardım da olubdu mu onu deyim. Dövlətdən biz olduğu deyim ki uşağım yetim pul alır. Yetim pul alır sonra bir də bu sosial təminat. Hə, onu da verirlər. Neçə manat olur? 51 manat yığana. 51 manat. O birini də deyəndə, ikisini də deyəndə. 51 manat alır. İkisinə eləmə 51. Hə. Və deyirsən pensiya pulu da alır. Onu da deyəndə. Yetim pulu deyəndə pensiya mənə hasil edir. Onu da deyəndə. O da ayrıdır mı? Yox. Həm qızım yetim pul alır, həm də sosial yardım alır. Sosial yardım. İkisi bir yerdə elədi, nə? İkisi bir yerdə 51 manatdır. Yox, 53 manat yetim puludur, 51 manat da 100 manat. Yardımdır. Hə, 100 manat. Hə, malın, heyvanın var mı? Yox, heç nəyim də yox. Nə ilə dolanırsan? Heç nəyim. Elə bir dövlətin göstərdiyi yardım. Elə dövlət verdiyi yardım da uşağım hazırlığı edir, elə yox, uşağımın hazırlığını ancaq təmin edirəm, uşağım oxumaq istəyir. İndi 3 aydan sonra məktəb qutaranda görək, gücü çatıb oxumağa gedə biləcəyəm. Gürcü müəlliminə hazırlaşır, elə qismət olacaq. Gürcü müəllimin harada öyrənir? Az çox məlumatı var mı? Hə. Sən var mısın? Neçə yaşın var? 18-də. 18-də, neçə yaşın toxudur? 12-də. 12 büyük parayısan, öyle mi? İnşallah. Gürcə bilirsən mi? Az çox öyrənir. Hangi öyrənir? Leyla Lalə müəllimələrin yanında hazırdır. Aha, onların yanında öyrənir. Həm də məktəb dərsləri. İstərdim kəndimizdə olsun burada Gürcü dili saat təşkil olun. Əlbəttə ki, mən də öz kəndim üçün oxumaq istəyirəm ki, burada müəllimlərim, öz müəllimlərimlə eyni sıralarda müəllim olar. Gürcü müəllim bizim kənddə də yoxdur. Var da. Ona hazırlaşır ki, bəlkə Gürcü müəlliməsi olmaq istəyir, eləmi? Gürcü dili müəlliməsi. Çox istədiyi Gürcü müəllim. Çox gözəl. Sağ olsun. Müəllimlərinə çox minnətdaram. Bizdə heç gürcü dərsi olmayıbdır. Səbinə xanımın rayonda, təşkilatında pulsuz gürcü dili dərsi var. Gürcüstan strateji və beynəlxalq təqdimatlar fondu. Gəlib oturub iştirak edərsən öyrənərsən. Birinci, üçüncü günləridir. Saat 1-də başlayıb birinci qrupa, 3-də də ikinci qrupa başlayıb. Allah qoysa gürcü məktəbinə rayonda oxumaq fikrindədir. Yox, indi mən məktəb qutarından sonra dil hazırlıq, dil kurslarına da getmək istəyirəm. Daha da artırmaq istəyirəm biliyimə. Amma indi hazırlıqlarım çoxdur. Riyaziyyat öncə gedirəm, ingilis qutlarına, başqa çox. Çatdırmaq çatdırmaq. Dediyim odur, lazım gəlsə belə. Həm də bizim də bir fikrimiz də var, burada da istəyir olsun. Əgər xalq istəsələr, yəni istəsələr bu mənada ərzə yazsalar, belə olsun, elə olsun, elə olsun. Burada bizim fikrimiz var ki, elə gözlülük kursları asılsın. Yüksək səviyyədə. Kim istəməz? Mən 3 ildir mənim qızım 2 nömrəli məktəbdə oxuduğuna görə mən hər gün onunla var yolu yayaq, gedib yayaq gəlirəm. 10 kilometr. Mən tək bir qız oxuduğuna görə mən hər gün ona yol yoldaşı, sərzad gözləyib onu oxutmağa çalışıram. Canınız sağ olsun. Kim istəməz ki? Allah adlarını çəkir. Hamı da istəyər ki, uşağının oxuyub bir yana çıxmağına, nə bilim, maddi dəyərdən, mənəvi dəyərdən görə gücümüz nəyə çatacaqdır.
yaxşı olur, inşallah hükümet de kömək eləyər. Hükümet kömək eləyər Gürcü dilində okuyan gençlərə. Güzəştə gedəcəklər. Həm güzəştə gedəcəklər. Azərbaycan da verir, Kürdistan da verir. İmkanlar Azərbaycan dilində olacaqlar. İndi həm Azərbaycan tərəfdən kömək var. Bir başa imtahan verəndə 4 il oxuyurlar. Yox, əgər məsələ Azərbaycan dilində imtahan verir qabaqçadan, onda bir imtahan verəcəksən, qəbul olacaq. Onda 5. Bura kim gəlmişkən qonağımız var. Çox sağ olun. Bir də gözləyirəm sizə. Bizim aşağıda da adamlarımız var, gözləyirlər orada. Çox sağ ol. Allah sənə də uğurlar. Çox sağ olun. İçinleri levelder başınları. Stanova giriş atışı kodyanı görürsen. Buradan çıkanmaz o zaman. Çölünün o kadar pulu vardı, verip okutmadı sen. Sual cavab belə. Ha yolumuzda şimdi Gürcü aldı, Erməniyə verdi. Ondan artıq nə olacaq? Bu yollar bütün Gürcüstandır. Gürcü də alı Erməniyə verib. İşəbiniz olacaq olmayacaqsınız. Mən sizdən başlamaq olar mı? Mən sizə soruşmaq istəyirdim. Nə dərəcədə Erməni sərhədçiləri tərəfindən Azərbaycan əhalisi zərər çəkir? Biz çox çətinlik çəkirik, çox. Elə bir çətinlik çəkirik hələ bu yaşa ki, mənim 43 yaşım var, elə şey mən görməmişdim 5 ildir. Bu 5 il ərsəlində, bax bu düzlər, bu göçlər, bax o qranısımız oradır, dəmir deyil, bax o yar, bax o qran. Bu elə bizim olur. Mən burada yaranmışam, burada mən görməmişdim. İndi bu 5 il ərzində erməni yələn elə mənim evimə kimi. Mənim malım, heyvanım alır çıxanmış. Köyüğüm, bunun uşqamlarına çıxanda erməni. Budur mu sizin öyünüz? Bak bu öy mənim öyündür, bak bu yer mənim öyündür. Zəhmət olmasa öy çəkin, bir də yaxınlığını çəkin məsafiyə, o ermənilər özlərinə sərhət çəkdiklərini göstərək vurgulansın. Erməni bak bu yolu, bak bu da bak bu yerini görür, yoldur. Bu yol bizim, əslində bu torpaq bizim, bak bu meşə. Büyükü günü erməni gəlir. Erməni gəlir. Mənim malım 3 il bundan qabaq, 3 il bundan qabaq. Mənim malım meşədən apardı erməni. Anqarı keçmişdi, yaşırdı, apardı. Bir zulümlə 5 gün mənim malım orada qaldı. Oradan qaydı mənim malım tüx xəstələndi, tüx qırıldılar, həmən malda, yox. Bir 5 gün ərzində mən nə əziyyətinə, nə zulümlə malı geri qaytardım. Burada da yerə duran yoxdur. Malın hamısını mı geri qaytardılar, yox sözlərini eylədim? Yox, özünü eyləmədim, geri qaytardım. Qaytardım, əziyyətlə qaytardım. Ondan keçəndən sadaxın xalqının atına xalqın. Düyündə atı yərdir. Burada mənim keyvanım anqarı keçdi, xırda heyvan, toğumdur. Erməni bastı ki, düyündə yərdir. Biz siz burada erməni sərhədçilərini tez-tez mi görürsünüz? Hər günü görürüm. Hər günü. Neçə nəfər yəni belə gedib gəlir? 3 dolar, 10 dolar, 5 dolar, 2 dolar, simenlə. Ona qarşıqla bizimkilər də burada gəzirmi? Hərdən, mənimdir, 10 gündən bir dəfə, 20 gündən bir dəfə gəlir, hər anı var. Bax, indi sizcə onda əsas nəzarət burada. Erməni əsgərlərimi eləyir, Gürcü əsgərlərimi. Ermənilər eləyir. Əsas onların qarşısı. Əsas onlar. Nəzarət onlar. Nəbarət, biz oraya çıxanda Gürcünün ki, yələn deyə burada nəyə durur? Bizim öz torpağımızda Gürcü gəlib deyə niyə durursam? Nəyəm, bir şəhər aldı, bura erməninin, girməyir. Bu yaxınlarda olar ki, ayın, şu ayın alır. Yenə mənim malım var. Mən ermənilər tutdu. Həmən bizim Gürcülər gəldi, nəbarət, mənim buradan tutdu, yox, yox, anlar. Sənin deyir, çərsalar, sənin malın nə demiş, deyir, məsələn.
Görürüm maldır. Yerinde çəpərin yarıq gedib. Mala xüsusi dərs açmayacaqsan ki, mal bizə setkə çəkilər, sərhəd olar ondan sonra da. Setkə çəkilər, güllər ki, Gürcüstanındır, Ermənistanındır. Hop elə. Başda bir sualdır. Adını, familiyanı deməlisən. Tahir, Mamedov Tahir. Kəndin adı. Hansı kənd? Burma kəndidir. Burma kənd. Bu indi bu meşələr həmişə elə Ermənin mi olub? Bu meşələr bizim olub. Yəni Gürcüstanın. Gürcüstanın olur. Bizim dədə babadan olur meşə Gürcüstanın. Sərhəd burdan olur. Burdan olur. Bax o qılıçdan, bax bax o yalıda dəmir var. Qranis, Mişka. Siz bilən orada. Hə. Mən indi bura gəlib. İndi bax mənim öyümü də gəlinir yerimdə. Gəl bura Ermənistanın. Sizə hədə qorxu gəlirlərmi? Bizə həncə gəlmir. Girməm meşəyə. Yox, indi tutalım siz meşəyə heç girmirsiniz. Aha. Öz evinizdə işiniz, daha burada qapınızda yox, bacarsınız. Yox, belə bir məsələ yox. Yəni sən indi ailələrlə, arvad uşağı buraxıb sərbəst işləməyə gedə bilərsən, bunlar burada nə tərdir, qorxuludur? Yox, buraxanmaram. Buraxanmaram. Yəni vəziyyət hər halda gərgindir. Buraxanmaram. Gedərəm, məsələn, bir 10 gündən sonra bilər ki, öy yəsin, kişi yoxdur, nə bilmək? Etibar yoxdur. Hə, erməniyə davet eləmək olur. Bak bizim Gürcü milleti var, nə bizə Gürcülə siyasət edirəm, işçilər var. Onlar daha çox bizə ziyan verir, nəyə gedir. Çünki qorunmurlar yəni. Oysa ona gələn deyil. Vətəndaşlarına bizim özümüzün, özümüzün. Sadaxanlının milli səsi, Sadaxanlının qalan rozusu. Ermənin milli səsini yanına mindirib. Kim? Əlində sanksiyası yox, Malik. Mindirib gətirib Naqala. Mənim evimdə gəzir, bu kişinin önündə gəzir o birisində. Mən nə bilim, sanksiyası, sanksiyası. Mən nə bilim, erməni mənim evimə nə fikirlə gəldi. Siz niyə qorxursunuz ki onların sanksiyası yoxdur. Onların diyarı yoxdur, sizin də kimə gedəcəksiniz? Kimə deyim? 100% əlinizdə kimə deməliyik? Va Sadaxlı Dirçəliş İttifaqına. O dəvə zəng vurum. Dedim də mən gedib demişəm, bildirmişəm. Monitorinq adam qrupasına. Bildirmişəm mühafizə. Mən təzə bax belə eləyim. O momentdə. O momentdə ki gəldilər, nə sanksiyasız içəri girdilər. Deyim bu dəqiqə mən də zəng vuraram. Bu dəqiqə biz təşkilata müraciət etdiniz. Nə söyləmədiniz? Çəkindik. Ondan sonra yenə gəlib sizin evə baxdılar. Yox, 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 gələn yox. Yəni hər halda siz hiss elədiniz ki, sizə kömək lazımdır. Bəli, bəli. Ona görə demək siz həmişə siz özünüzü sərbəst hiss edin. Siz Gürcüstan vətəndaşısınız. Siz bu torpaqların sahibləridirsiniz və dövlət sizə xidmət etməyə hazırdır. Sadəcə siz öz zərər çəkdiyiniz şeyləri dövlətə çatdırın. Dövlət nə bilsin bunu? Bunun bu yolu bax, bu yol hamımız bilir ki, dövlət verir verməni. Bu anda çatdı gəldi. Bazarmaq üçün. Onu dövlət vermir. Bu müvəqqəti. Yox, kiləni vermir. İşləməyə də icazə verir. Çünki materialını apar, işini gör. Düzdürmü? Demək bunun qarşısında Gürcü Erməniyə deyə bilməz ki, mən o boyda sana yol vermişəm, sən mənim millətimi incitdin orada. Bir də inək gedəndə çatılıb apay, adam gedəndə tutub apay. Onda bu yolda siz də işləməyə o qədər qoymaq. Çətindir də. O gün burada gəlib bu yolun içindən bulağımız gəlir. Qaz yolun biz tərəfindən. Orda bulağa eşib qazanda gəlib qoymayıb komandiri çağırır, gəl gör yolu eşə ilə. Sizin su anbarı hardadır? Gürcüstan torpağındadır yoxsa pusadır onlar zəbt eləmiş torpaqdadır? Oradadır, gör anbar oradadır. Suyun kimi oradadır, oradan gəl. Luboy vaxt yəni ola bilər ki, sizi heç qoymasınlar. Hə, heç var. Yenə deyirəm, deyir, bunu çox danışırlar bu sözü. Üç öyün üstə düşüblər ki, o üç öyün erməninin torpağında tikilir. O əgər o üç öyün erməninin torpağında tikilirsə də kranis düşür düz bu. Düzdürmü? Bəli. Bizim kəndin də məsafəsi 200 metrədir. Bunda deyim, bizim kəndin hamısı düşür. Nəyə ki bizim kənd? 500 bu kənddə düşür, o kənddə düşür onda. Hazır o günüyə gəlib çıxanda kəndin ayağına gəlmiş olan. Mən gəlib bizimkilər onu yoxlayıram ki, bax buraya kimə Ermənistanındır. Belə də gəlmir. Daş bu ay günü bizim xalq orada mal otarı. Gürcüstankilər gəlib oradan malı da tökür ki, burada mal otarmı? Bu... Ermənistan torpağı. Sabir, müəllim, bu şeydən səhədəm, şeydən gəlir, Qaradaşdan nədir? Kanal gəlir. Hə. Qranis gəlibdir, onun qara qanın üstündən gəlib çıxır. O qara qanın üstündən gələnə çıxır axırıncı dəmir üstünə. Hə. Axırıncı dəmir üstünə. Axırıncı dəmir üstünə çıxanda bax bizim bu bərk, bax, o üçüncü dəmirdən bu tərəfə. Orada gəlib adam tutur deyə bura bizim. Sərhəd Qranis gəldi, Qaradaşdan çıxdı ora. Oradan da gəldi belə durmalıdır. Yaxşı meşə onların olsun ha. Deyək. Və günün bir də bir şey öyrənmək. Onu deyən öz xalqım. Öz xalqı. Nə istəyərdim? Başqa bax bu kənddə malı heyvanı gedən adamlar var mı? Dar familiyalar kimdir? Vay mən gələ deyirəm, başda hamının malı gedib bu kənddə. 70% adamın malını aparıb buraxdılar. Məsələn, içində adlarından kim var? Mehralı əmmin qoyununa aparıblar. Nə bilim, mənə Allah verdinin qoyununa aparıblar pələng malını. İki dəfə pələng Süleymanın içinə aparıblar.
Şəmislərin içində aparıblar. Pələngin oğlu var bizdə. Türkmənin içində aparıblar. Nə bilim, kənddə kim Ziyadxanın oğlunu, özünün oğlunu bir daşarda Cəfərov Cəmal var. Onların özünə aparmışdır. Bir də Qabilə. Qabilə xanların oğlu Qabilə aparıblar iki dəfə. Əziyyətlə çətinliklə bir yerə qayıdır. Əziyyətlə qayıdır. Mənim malım 5 gün orada qaldı. O mal oradan gələn mənə xeyir vermir. Xəstələndi qaldı. Bəlkə iynə vurublar. İynə vurublar. Hə. 5 gün. Çox sağ ol, çox razıyam. Malı kimin vasitəsilə qaytardınız? Özlərinlə mi siz danışıqlar aparmışsınız? Yox, Gürcüstandan. Gürcüstan sərhədçilərindən, hə, onların vasitəsilə. Birbirinin tərəfindən sataşmaz da doğru mermilərlə. Şəminin malını iki dəfə. Yox, nə sataşmaq? Elə özün də sataşmaq. Özün də. Subun oğlu Elmətdinə aparıb. Aparıb bir gün. Həm məsələ ona ki görürsən səs küyləri. Dolanışınız nə tərzdir? Nə ilə dolanırsınız? Nə dolanır? Malla, torpaqla, beləcə. Kasılıqla. Torpaq sulama yeriniz var mı? Yoxdur, yox. Elə bir qardalı səfəri dəmiyə qardalı töyüxmüş. Bir şey səs var. Sən bir ad familiya deyə bilərsən, təxminən biz görək burada neçə adam erməni aparıb buraxıb. İndiyənə qədər, 90-dan bəri içimizə zərər çəkənlər. Yadınıza düşən. Hə, məsələn, Şəhər familiyası nədir? Fətəlov Şəmsxan. Fətəlov Şəmsxan. Özünü də aparıblar? Özü də gedib, geri gəldi. Fərqi yoxdur. Gedək, yavaş. Cəfərov xanlar, Qabil. Cəfərov Qabil kim oldu? Xanlarım var. Neçənci ildə aparıb? 90-dan bəri. 90-dan sürdülər əllərindən çıxdılar. Ermənlər silahlandı. Ziyadxan da oğlu. Cəfərov kimdi idin biri? Ziyadxan oğullu. O iki nəfəri barabar aparır. Nədir oğlunun adı? Allah verdi. Sonra qardaşı oğlu Elməddin apardı. O da həmin illərdən. Bu oldu, ondan bəri apardı. Ondan sonra kim olar mı? 2-3 il işin. Apardılar bir gecədə orada qaldı. Hansı qardaşı Ziyadxan? Hə? Suğun oğlunu mahnı oxuyan gəlir. Hə. Hə. Allahın özünü, Pələngövənin ağı. Pələngövənin ağı. Rəhbərin də bir gün gəlir, Pələngövənin ağı. O, Allah verdiyinin malını oxarmışdı. Süleymənin üçün zad bir yedə aparmamışdı. Bunlar həm sözü deyilir, mənim yadımda saxla. Sonra? Sonra da bizim kişiyi tutmuşdular, bir dəfə yenə dokumentin zədəlindən almışdılar. Adı familiya satağı məsələ deyilir. Nayib Uvanmir xanım. Sənətin əlindən almışlar, onu da gənə gətdilər, sonra vayın gün gətdi. Şimdi gətdi, mən yox edin. Gürcüstan işə qarışandan sonra köməklər gətdi. Hə, Gürcüstanın kimsə də... Bu bilək səmələtər olmuşdu. Bu, Amerikanlar gəlib, bu tamojun tikilən vaxtı buraya gəlməmişlər, mövcud çəyiləndə. Onda oradan bilmişdilər. Amerikanların vasitəsindən. Amerikanların demək olar ki, onda deyirsən kəndin 70%-nin malını da aparır. Hə, 70%. Elə adam yoxdur. Hədi meşəyə yaxındır. Bana deyir, toxumcuyum, bizim meşəyə girməyib. O, indi demək sizin burada, bu saat bilir ki, keçən dəfə gəlmişlər Bakıdan, komitədən. Fizoli məlum çəkdir, sizə qaz lazım bu mütləbə. Hə, 100%. Daha bırak mələsə çətini çəkir sizə. Çətini, laf çətini çəkir. İşlə həmzərdir. İşimiz də yoxdur. Yox. Nə ilə dolanır? Hayır, iş yox, Allahın marşrut qasıdır da yoxdur. Buraya gedə tamojinə gedə. Çata bilər. O marşrut gülə gedir. Məktəb uşaqlarınızın nə ilə gedir? Sabah günorta məktəbdən gələndə çıxanda baxasın. Körpə uşaqların hamısı. Körlük düzdüyü canavardan çaqqaldan qorxmursun körpə uşaqların da. Nə ayrasın? Məktəbiniz neçə illikdir? 4 illikdir. Neçə uşaq oxuyur? 5-6 uşaq oxuyur. Hə, nə ilə? Hər sinifdə 1-2-3 özəl üçün də Xocayev inşallah. Xocayevə şükür, Xocayev yenə biraz. Kürkən zadlar burdamı? Ermənlər dövlətin torpaqlarını saxlayır. Yaşamaq üçün nə lazım? Neçə ev, hər şey lazım. Bizə əslində sizin yoxdur. Bizə sunuz yoxdur. Adam sayın bilməz. Bəs yox deyəndə yəni ermənlərdən gəlir, əyləyəcəklər. Ermənlərdən gəlir, erməni də gəlib deyir. Bir nəfər var. Bunu cəzanı bulaqlarında buraxır, gedib düzəltir. Nə ayırma? 200 nəfər. 200 nəfər. 200 nəfər. Bahalı. İstilik məsələsi sürüşə qazdı. Sizə sağlam qazdı. Bax bu mağazanın örüşü varmı sizdə? Yoxdur. Mağazanın örüşü də yox, saxlamaq üçün. Odur, bax 2 dənə
Oradan da deyirsiniz yoxdur. 28. Siz de məsələ belə deyək ki, biz çalışsaq, əlaqə saxlasaq, Azərbaycan Respublikasından barmaçılı qarşısaq saxlaya bilərsinizmi? Tut var mı sizdə? Nə azir tut var? Yox. Yox, tut yoxdur. Tut yoxdur, sən nə ilə saxlayırsan? Nə ilə? Torpaqda da su yoxdur, eləmi su? Yox. Mən sizə yaşamaq üçün dolqa, dolqa burası su varmaz, deyim çəkim var idi. Qaz çəkilməli. Bir də marşrut cəmaatın özü dolanandır. Bir de bizim marşrutka, yollarımız da mesela yaradılır. Sizin, bir gün onu bak haradadır, ben işitmişim, təşkililik görsədə bilərsiniz mi? Burada deyirlər artizan vurulub, özü su çıxırılır, bir şey var mı? Yok. O vurulubdur. Yeni qayırdılar. Deyir de oğlum. O bilirsə mal da oğlum, çeke yoktur bak. O, ben şuan idim, balajidim ben. Ha, onunla ne yaradılar? Sovetin vaxtında. Onu qazıblar, su çıxıb oradan. Ay sağ ol, düzdür. Çıxandan sonra bu xalqa deyiblər ki, biraz pul verin, düzdür. Sən qadından söhbətində görürsün. Bir qadını kimi deyilsin, olursun şeyin. Bunlar da benim bir şeyim. Şeyim, o rayonun ayı yoldaşından açdı. Bir ana kimi bilir. Nədən qorxardınız uşaqlarımıza görə? Ay valla, məsələn, dolanmamız yoxdur, yaşayışımız yoxdur, oduna çoğunu çəkirik, malımıza çoğunu çəkirik. Uşağımız məktəb görmür, oxumaq görmür, manşurtları yoxdur, sadaq deyirək, uşaq yeyək gedir, dolanmamız belə, çətinlikdən, yaşayış yoxdur, odumuz yoxdur. Nə gün çəkirik, deyirik, Gürcüstan yerindən gətiririk odunu, ona Gürcülər də söylənir ki, gətirmək, mənə ilə dolanmaq. Hər iki mal saxlayır, hər iki ney saxlayır, it gününə, tova bura fiçiləyənə mal buraları saxlayır. Yəni, Ermənistanın yerini atlamasın, hansı tova xaralarda mı erməni? Çətinli çəkilir. Özümüz əlbəttə ki, təhlükəsiz altında risk eləməsin. Hər dəqiqə təhlükə altında risk eləsin. Hədən əməsən, erməni oradan çöyrər, ağzın qızı qırar. Nə tabiriyə var erməni yəhən? Buradan da laf yaxındır da onların keçdiyi. Hər yolla gedirlər, gəlirlər, qayırlar. Əlbəttə ki, bağlı çarşılar, gəlirlər, gəlirlər. Allah, əndirdən indirə saxlayır. Sənə rəni deyir, qorxa-qorxa çıxarır ki, mənə deyir. Biri çörək pişirir, məsələn, halka deyir. Nə ilə dolanır? Gəl sən başıma Azərbaycan. Gürcün ki, nə edirik? Tikək kəsməyi həsrət bizim xalıq. Gürcü söylənir tikənə. Yan çəpərə vurur da tikərədə. Ona da söylənirəm. Ona haradan qırırsınız? Onlar da məsələ qaldı. Gürcülər qoyun bura da onu. Gürcülər qoyun bura da onu. Çek almalısan deyir. Nəmcə basmasın. Çek almalısan. Nə qədərsin? Basmasın 20 qəpikdən verirəm 40 qəpikdən. Görün qırırsan. Söyləyəm. 20 qəpik. Bura göydür. Buradan qırıb aparırmı? Şaş özümüzdən eşşəklə. Bir gürcü burada rastlaşır. Gənə niyə qırıb aparırsan? Bu o deyib axırıncı dəfə. Yoxsa siz deyib tuba aparırsan. Qarət edir. Gürcüdən qorx, erməndən qorx. O tükən təmizlənir daha da yaxın. Çəpərə vururlar, məsələn, heyvan itirirsin. Ortada bizə Azərbaycanlılar yaxın. Xəyindir. Ne balı, ne var bu kende? Pulumuz var, paramız var Allah'a. Ha, pul, laf, şey. Tam bir mulaşı da sattı, para bunlar. Ne var? O da kimsə bizim mənə ofisə də gəlmişdi, nədir? Gəlmişdi. Bilmirəm kim idi, amma dəqiqli ilə yanındadır. Ərzə yazmışlar ki, bu üç oy. Biz eləcə götürürük ki, bunu özümüz bilirsən ki, ermənilər başlayıq özə tələb edirlər ki, imrə qədər bizim lazım.
Burada zərər çəkənlər haqqında məlumat toplamaq istəyirəm. Kimlər zərər çəkibdi, ermənilər nə kimi zərər verilibdi, kimlərin malı gedib, geri qayıtmaq içində olsa da, sevimlə zərər çəkənlər. Və əsas məqsədimiz Gürcüstan ərazi bütövlüyüdür. Bir də ki, bizim əhalinin, yəni Gürcüstan əhalisinin, baxmayaraq, milliyyətçiliyindən asılı olmayaraq, əhalisinin təhlükəsiz altında da yaşamaq. Təmin edilmək, bəli. Yəni, əsas məqsədimiz, bizim monitorinqimizin əsas məqsədi budur. Yəni, nə qədər kəndlərdə, Burma təzə kəndi, təzə kəndə nə qədər adamlar Ermənistan sərhədçilərindən ziyan görüşlər, zərər görüşlər. Nə şəkildə görüşlər o ziyanı? Siz də bizə işləmişik ki, sizin, yəni görünür də, aşağıdan belə baxanda görünür ki, bu üç öyə elə ki, təhlənifdir. Elə tuş öyə deyirdilər, yəni nəyəm hələ gəlib ki, bu söz deyilmək. Dəyən olur elə mi? Elə söz çıxartdılar, amma mən istəyirəm, mən burada olmuyum. Yəni onun bizə rəsmi məktublar gəldi, biz orada məsələləri qaldırdıq, o şeylər olur. Elə söz çıxdı, ancaq mən istəyirəm. Uzun adını deyim, biz de bilelim. Tamam, Aslan tarafından. Yaxud da elə... Sərhədçilər tərəfindən. Sərhədçilər tərəfindən. Zərər çəkən, ziyan dayan, kimə ziyan dayan, kimə nə dəyib, nə baş dəyib, nə cür dəyib, dəyibdimi, dəyibdimi. Bax, belə bir məlumat istəyirik. Hər halda xeyir dəyər bu işin ziyan dəyib. Allah'a şükür, burada da indi biz sərhəddə yaşayırız. Bəli. Düşünəmizi yerməni. Qolanımız da gələk, günətoyu. Elə başlayır. Bu balaz bəli. Qoçaq qalsınız, maşallah. Burada dolana bilirik hələ Allah'a şükür. Heç kimdə işimiz yoxdur. Heç kimdə işimiz nə yox. Yəni siz zərər çəkmirsiniz erməni? Nə çəkəsi ya? Nə arıyor? Ermənindən nə işimiz var ki erməni? Geçsək tutarlar. Hara geçsəniz tutarlar? Bax o meşəyə geçsək tutarlar. O meşə kimindir tutarlar? Büyünkü günü erməninin saldatı durur. Onlar deyil bizimdir. Bəli. Onların xərtəsi var əllərində, göstəriblər. Gülstuan da xərtəsi var, gedib baxa da bilərsiniz. Əgər inanmırsınız. Həş bizim inanmağın həşmi. Yox, mən dəyəcəm bunu. Gedək, baxaq ki, görək. Biz bunu həll eləyəmirik. Bunu verilibsə, Gürcistanın öz razılığından o xərtədə varsa onların nə də biri olur. Amma bizim bildiyimizə görə, babalarımızın dediyin o yal-yalı. O da lazımdır, onu da bilirəm. Gürcistanın həz xərtəsindən ziyaretdən baxa bilərik, kimdən tapa bilərik? Onu o katastrof nə gəlir Gürcistanın, nə də o. Bir qadındır, bir də bir İveryada ögədənin adında gördüm. Bax, ondur. Çünki bizim bildiyimizə görə biz rəsmi müraciət eləmişik. Bəli, mən dedim. Hələ bu sərhə razılaşılmıyıb. Bəli, həmən o razılaşmadığına görə də həmən onlar buruyu deyir. O dəmir görəsən, yox. Aha. Yox, bax. Gəlmişdilər, Qamçamolun qoyunu çəndə. Bu bəki dəmir deyirsən. Bəli, bax, bax. Qamçamolun qoyunu çəndə. Qamçamol yığıb gətmiş, tüm Gürcistanın bayinləri dəlmişdi. O, həmən bu torpaq bölgüsündə işləyən bir qadın bilibdir. Gəlmişdilər, bizim kənd sovetimində var idi, Çaşkov Erdar da buradaydı, Pagraniçiliklər də buradaydı. Keçən dil idi bu. Keçən il idi mən. Keçən. Keçən dil Erdar işləməyidi. Elə Erdar gətirmişdilər, bir məsələn. O da gəlir. Fəhrət də gəlmişdi, Əhrətun da gəlmişdi, bəli. Qaysa o. Özü cəmatı da bütün gedir, cəmatı da qoymadılar, dedilər zətən, bizə sən gəl. Bizim torpağı görsək, dedim burada, bizim torpaq bağır inandı. İndi bax, gəlib o dəmir, o xarki dəmirin yanında saldatlar durur. Bax, o yalın belidir onların, biz bilirik orada qorbanımız. Nəysə, buraya indik, bu dərədən belə çıxanda, dəri ilə də üveri dedi ki, bir də tezdes dedi, başın stolba gez. Dedim, gez. Getdik oraya, dedim, bax, bax. Əlində bir şey var belə telefon ki, bununla anır bəri dedi, 5-4 metrə dedi, işinə dedi, tuzaq. Belə. Kəndi dağı, təzə kəndi idi, qıraq istəyir. O dəmirin dibindən deməli o burmaya çıxır, 5-4 dedi, o yalı-yalı ilə gən onların. Bana həmən o.
O üverdi çok. Hmm. Dedi, hoşuş, razbifka zilayın. Pridot dedi, armenski soldat, o kutu başlısı. Burada istiyorlar. Malınız, zanınız doktor mu burayı dedim ben. Bak bunu dedi, şimdi bunu özce ne istesin falan, ben ne diyeyim size. Ne var onu? Ne var onu? Onu da değerim ben. Devletimizin insanlarından gelen, devletimin nümayendeler gelen, vayinlisinden bana var, askerinden bana var. Devletin elinde kartel oku. Gelip bunu böyle dendi biz ne kadar bilir? Hüsnü, yani kendi görsettiler ki Serhat burada. Ver bak oradan. Bizim 500 metre de böyle. Biz şimdi oğruk doğruk. Yani sağ olsun derim Ermenilere. Onlar ki bilir orayı. Biz malımızı otarırız. Bir dakika, bize de öyle. Adılı burada ayrı dedi. Değmirlerse bize. Gel onlar kalan şeyden. Gel onlar bunlardan insaflıdır. Öyle çıkıyor. Böyle çıkıyor. Öz Ermenilerinizden onlar yaksıdır. Yani öyle çıkıyor. Ben az yatkım. Bak şimdi bakıyorduk da nakitsin. Serhat'ı buraya seçtiler. İndiye ne kadar? Farkı yoktu. İlacı adladı ciddi. Naruşu ne deyik de ne bile. Evet. Çok mu olufu, çok mu adamın malını rica edip sonra kaytarılıftı. Çok mu adamın malına parıflar. O kadar olmuş yok. O kadar olmuş. Bir iki defa olup bu da geri verdi. Bence Şamil'inki de getmişti. Şamil'inki getmişti bu yaz başı geldi. Bu yaz başıydı ne Şamil'in malı? Bu yaz başı. Gettiler, üsreğine parmışlar. Hiç neysiz de gettiler bak o yolda. Ben de gittim işte hemen oraya. Gettiler verdiler. Bir de diline kabz aldılar ki bir de senin malın gelse. Dalınla gelme. Dalınla gelme. Gürcülerin komanderi de gittim. İkisi de onlardan gittim. Bana bak. Şimdi senin özüne, ailene size, mesela sizde olurdu muydu şey? Siz Atkan Cefar olsun mesela. Ya oğlunda, ya oğlunda. Ya mesela malına... Oğlum cinayet kestim, getmiştim. Ne cinayeti? Odun kesmeyi. Oradan odun kesermiş de yapılar cinayet kesmeyi. Kutu mu parmış dedi? Bıraktılar. Bırakmadın ama. Bir gün de yattı orada. Niye diyorsun? Devletin kanunu sağlık. Yok. Ya burası diyorum. Ben kanun çerçevesinde. Cinayet görevi. Ona göre geçmemeliyiz. Değiller geçme geçmemeliyiz. Yok. Eğer onlar her gün subut öyleseler ki, onlar doğurdun da serhati geçirdi. Hiç de bana da cahaya bırakmazdılar. Bırakmazdılar benim. Çünkü ben bak özümüzün devletimizde götürdüm. Gürcü zaddayı serhatçıları ben bilirim. Kocaeli de 5 nefer Ermeni tutup aparıp oraya saldırdılar. Serhati geçirdi. Yani bizim eğer serhadi çeştiğimizi olan subut eyleseler, sorular olur. Buraya bırakmaz. Kime inanak o? Ben kime inanak? Bana de diyorum. Ben sana, ben ne sen inandırım ya, ne özüm inanmıyorum. Ben ne danışam ondan? Sen de biliyorsan ben de biliyorum. Niye danışak bunu? Neyse de gözümüz çatan şeyler diyor. Hiç neye? Her şeye de gözümüz çatıyor. Çatmıyor. Ben öyle başa düşüyorum ki, devletten güzeli yok. Değer getirmez. Her şey gösterdik buraya ermenin. O sen bana bak, iki tane. İki nefer gelen o devlet diyor, az yakın. Sen devletten küsmemelisin. Devlet kimdir? Devlet. Sen müracaat edeyimsen mi? Kime? Devlete. 100 defa. Kime? Bak hemen bak o gelen, gelenini generalına. Resmi surette ne cevap alırsan? Hayır dedi ki bak o baba o da oradır. Sen beni başa düşmedin sözle yok. Sen ha. Resmi şekilde devlete müracaat edeceksin. Resmi şekilde 15 güne senin elinde cevap gelecek. Sen yazıpsan bildin. Ki granis daha o an var. Yok kazanız alayım. O an da yok. Yazan sana cevap biz gelin. Her bir vatandaş ki. Bu devlet hakkında bunu yazak, buzak, yazak. Ne ara bilmem. Kapsamol bunun ne ara rehberi? Ne ile verin bunu? Biz mi ile verin? Kapsamol geldi ki beledir. Yoksa bu torpak bizden öter. Bizim mi burada? Ben sen yaşıyorsun. Bu senden öter. Kim var? Bizden öter. Ama bu devlet aldı. Sen malını saklı. Buna kalanda. Sen şanın geleceği bu. Biz devlete karşı sizden de öter. Ne öyle bir adam tanıysa yok. Ne derdi? Dostum var senin. Bütün böyle yazı, filde kadar yazı geldi de kapsamol sen narşen delirsin. Ha. Başa düştüm. Ne kime yazdı abi Özge? Biz de ne? Öyle birinin kavağını kaytarıp akamsın bu sen günahkar ödediler. Ona göre ama elinizi böyle götürürse de uzağına da göre kurdun bir şey değil. Hayır demedi. Kulağı açmadım. Hele gelmekten açıp durdu. Şimdi ben böyle diyeyim de. Kamsamoğlu bak o devrin dibine ne yapmışlar falan. Azdır. Orayı biz bilirdik ki bizim. Ancak geldi devletimizin nümayendeli Tiflis'ten. Vayinli bir sürü. Hemen o bir kadın, bir de bir genel Brajanski dedi, bak kardeşim burası sizin dedi. Buradan faradan da. İnanıyorsunuz bize dedi. Sünnet Ermen'in dedi. Siz Serhat'ı koruyorsunuz. Serhatçımız beleden de bizini ağırabilir falan. Şimdi bak bir burada oturursunuz, siz bu kentte yani. Şimdi gündeliği hamınız görürsünüz. Burada Ermeni Serhatçilerim daha çoktu Gürcistan mı? Hansının nezaretini aldınız? Gürcistan.
Burada Gürcistan gündə birisinə gəlir. Gündə hər gün. Hər gün. Hər gün gəlirlər. Hər gün. Erməni öz yerindən gəlir. Bunlar da gedir ora çıxır, oradan dəli adam atıla necə gəlir. Hər gün. Yaxşı. Gəlirlər. Mən bu söhbət edirəm yaxşı. Qulaq asın olarsa. Ermənən öz yerindən. Erməni nə işi var burada? Biz yaşdaşıq da, biz yoldaşıq. Özür bizim yəni bu işlər gözümüzün qabağında olub. Sən dediyini də mən bilirəm. Mən dediyimi də sən bilirsən. Bilirsən. Bu hadisələr avtobusla ya məsələ yolda gələndə yolda lidirdilər. Bilmirdik, gürcüdür, kimdir bu, amondur, blondur. Maşın tutulduq halına alırdılar. Bu hadisələr ona tutulduq. İndiki vaxta baxanda, o vaxta baxanda indi çox yaxşıdır, çox yaxşıdır. Yəni, mən nə demək istəyirəm? İnsan getdikcə dövlətdə möhkəmləşir, dövlətimizdən də çox razılıq edirik. Nəsə də iş görür, yaxşıdır. Görürsən, sərhədçilər də gələk gözləyir bizi geri gələndə. Amma qabaqdan yox idi bu, düzdür? Yox idi, düzdür. Mənim deməyimdə bu məqsəd var ki, heç vaxt insan ümidini üzməməlidir. Deməməlidir ki, daha gəldi, belə dedi, nə ayrım, o belə dedi. Qardaş, orada biz dövlətə bağlı adam var. Sən dedin, mən də qulaq alacaq. Nə dəmir? Dövləti heç kimi inkar eləmir. Dövlət var, özü də gözəl bir dövlətdir. Heç bir yerdə belə bir dövlət yoxdur. Gürcüstan dövləti kimi. Heç mən deyərim, Azərbaycan da yoxdur. O pulun, o varın qalağında dolanması da bir qədər deyil, yer gələdir. Yəni adam Allahla başla, öz günü var. İndi yerlərdə kimsə də burada, nə bilim, ben bizim yerli hakimiyyətin maymaqlığından mı, hasta güclü familiyyə gəlmiş ermənin mi, sözündən mi, biz qırılıb demək lazım deyil ki, ha, yox, hər kişi belə, öyle, bana öyle gəlir. Filus, bunun filus tərəfi dövlət güzəlləşib, yaxşılaşıb. Eyni zamanda gələnçi bizim təşkilat kimi, bax Səbinə xanımın təşkilatı kimi, belə manual olaraqında 30-dan artıq ictimai təşkilat. Bu təşkilatların daha qalır. Xeyri nədir? Sizin şikayətinizi, ərzlərinizi, məsələn, yerə çatmıyor, sözünüz çatmıyor. Haradasın, demək istəyirsiniz, yəni bir cürə savat mı çatmıyor? Ya cürət mi çatmıyor, ya o qədər qorxuduqlar deyənməyirsiniz, ona biz kömək oluruq, deyirik ki, dil gəlirsən. Sağ ol, onu başa düşürəm, başa düşürəm onları, bəli, bəli. Bunu deyirik, sonra da qarantını da alırıq. Əgər sana kimsə də, ondan ötürü nəsə də deyirsə də, ona biz yerdən deyirik ki, bu adam mal getmişdi, söz dedi, sən de bundan kimi nəyirsin sən? Yəni, bunu da biz müdaxilə eləyirik. Hülusda, ərzə yazan, 5-10 nəfərlə, gəlin deyin, bax, təkcə ilə sərhəd məsələsi deyil. Bizim ayrı problemimiz var. Su yoxdur. Su varmadır, içmədir, su, su iş yeridir. Kəsdən, su kəsdən, su deyirməni deyil, mənim torpağımda. Bəli, öyle. Su kəsə kəsər, oradan verməz. Qalarsam su. Hələ mən susuz qalmanızı qədər şirəsmirəm. Bəlkə də, rağ olsun, bir dərmən tullayar, nə olar, ona da gene qarant yoxdur. Ha. Bax, bu məsələdir. Yol məsələsi... Çox dəsirli məsələlər çoxdur. Yol məsələsi çıxan bir. Yəni, bu məsələlərin hamısında biz sizə yardımcı olmaq istəyirik. Sağ ol. Sağ ol. Allah köməyiniz olsun. Şikayətimizi deyir. Ayrı şey demir. Deyir ki, odun yoxdur. Qaz çəksinlər. Məsələn, dövlətin bürcəsində... Qazdırlar deyir. O kabel. Qazdır, dillə qaz gəlir. Bilmirəm, bəlkə. Qazdırı pavilyonu da yanını qaldırır. Qazdırlar, hə. Qaz gəlir, bəli. Qaz gəlir, yani, indi yox ya. Yani. Yaz başı başlayacaq. Keçər ayırdığı bürcədən bir ildə 2 qat artıq bürcədən. Onu da hamının belə xalqın sözünün qalanında xarışlamalıdır. Bizdə sakinləşmiş dövlətin o gözlərə üstünlüyü var ki, şəffaflıqdır. Dövlət deməlidir ki, bəyək sən deyirsən, hər bir məktub yazsın. Bilmirəm, hərə birini yazacaq. Ay Səhət müəllim, şıx stolbağımız dirəncə ilə durur. O küçüb tüm hamı yıqırar, hələ sizə təhlükə yaradar. Bax, belə şeyləri düzəltsək daha yaxşı olar. İndi görürsən, mən onu görürəm. Dirəncə ilə durur, yox, sən sən, sən mə oraya bax. Onu görürəm, bir şeydir. Belə şeylərə şeydir. Şıx stolbağından idarə bilirsiniz özü də bütün stolbağa. Sən git, Vəkin yer qarib, bugünkü gündən ötər, biz yaşayaq. Bugündür dövlətimizdə gəlinib belə bölgü bölünür. Sovet dağıldı, gəldi, indi erməni burada özünə bir patçaq olub, Gürcüstan burada, Azərbaycan orada. Bunlar yox idi. Bugünkü gündə ətirib, bu deyir ki, buradan bizim bir, nə tər deyir, o boynu qıldan nəzik günahkarım, nə tər belə bir məsələ var. Yəni, nə tər deyir, biz nə tər deyir, biz bunu demişik.
Hamısını da çatdırmışıq. Biz burada sərhəddə yaşayırıq. Bizim çətindir vəziyyətimiz, sumuz içməyimizdir, yolumuz, izimizdir. Kəndçilikdir. Burada yaşayan adam malla dolanmalıdır. Düzüm qızım. Mal heyvandarlıq eləməlidir ki, burada olsun. Bunu görüşümüz hamısı görəcəkdir. Bunu da bilirlər bunun hamısını. Demişik də, sizin 10 dəfə də kağız yazaq. Kağızını çıxmaq. Yani biz güzel sohbet edelim, dedin babalarımız bak, bəli, kazıp bəli, qayırıp bize qorxuyor. Bəli. Biz de o zamanlara borçluyuk ki bizden sonra onlar da burada yaşayabilsinler. Bəli, biz hamımız hazırız. Qabrımızı əhliyəndə erməni əhləməsin, öz növələrimiz, nəsilimiz əhləsin. Bak buna görə də biz deyirsiniz ki demeyeyim, bizim ayrı məqsədimiz yoxdur ki, yani nə olsun nə olsun, təmiz sırf məqsəd odur ki, öz torpağımızı, öz vətənimizi özümüzdən sonraki nəslə ötürə bilək. Çox doğru. Əlbəttə ki, haqqımızdır. Bunu da bir ata kimi, bir baba kimi bizim borcumuz. Bəli. Bizdən gələni, bəli. Bizdən gələni, bizə gələni bizdə borcumuz yox. Daha gözəl, daha inşallah. Daha dinç. Bu yalandır. Bu hələ yoxdur. Ona görə də öyle mübahisəlidir bu şeylər. Dur, pangran gəlir. Güzələr. Güzələr. Qurban olum sənə. İki dəfə gəldim də bana buraya. Bir şey de çıkmadı. Bir iki malımı da bir anahtar ki. Tutula bir koca kişinin içine tutula cermelerdir. Öyle oldu. Burada mı olursunuz aynı? He, ömrü hayatım budur. Başına davranıp ondan derdi bak davranı. Yine durdum Hacı Efendi. Senin adın familin nedir? Benim Kasımov Gülçek. Kasımov Gülçek. Kasımova Gülçek. He, tamam. Kişinin kimi? Kişi Fethelov. Şəmistandır. Şəmistandır. Mən Ermənistan qız olduğuna görə buraya gəlmişəm. Dan elə ölkəmin idi ona tamam. O şey əllərinə qurban. Mənim şəkilimi çəkirsən? Yox, sən də deyil, mənim çəkirəm. He, va, yanımda olsun abaz, yatan dedin atamana. Ha? Mayan kesimde sizin toyda mı? Mayan getirmişti, malum ile toy. Ferdi yok da, ferdi yok. Üç gün kişiye ferdi yok. Neçe hayvanı yapalım? Germe aldılar. Neçe hayvanı? Beşi. 5 tane hayvan. 5 iri mal. Hayvan idi mi yoksa mal? İri mal. 2009'uncu yılında aprel ayının 17'sinde. Sizden pul aldılar, bıraktılar geri. Ben ne anlamı cermeledi bana? Böyle hadiseler kentte ayrı adamlarda dolur mu? Çok mu olur? Aparırlar mı halıktan da? Hele ev sakitlik, her rahat. Yok, kabaktan değil. Ne şeyler bunlar? Ben neşesi gitti, neşesi gitti. Cermeledine bıraktı, cermeledine bıraktı. Öylesi oldu mu? Hiç cermeden onlara kalır. Yok, öyle şey var mı? Şurada hayvandan zaten hiç... Gürcüler sünürde yaxşı durdu, gürcüler. Gürcüler köpeyle. Gürcüler köpeyle. Bu saatte gene herreniyirler. Herreni ilmeni geliyorlar. Bir tutup bakarsın. Bak hemen bir şey sormak istiyorum. Şimdi sizin hayli yaşınız var, ağ bir sessiz. Yani 70. Bak bu torpaqlar o vaxtı, sizin Gürcistan'ın yedin, buraya gidip rahat gelirdin. Gürcistan'ın yedin. Bugün bak hemen, bak gedenin hemsine bir hafta danıştılar. Bizim göğümüz, oğlanlar da bilir. Nuhudan buraya Gürcistan'ın yedin. Şimdi bunlar zapt edilirler, alırlar sizi kısa. Bütün alıp bütün, kalbi de yaşayırız. Sonra bağın zadın, suyu zadı var mı? 500, Tunel meşiyle gelir, o da hürmetine kesir, yürü burada tanış alır, hürmetine bir böyle maşiyle gelir. Pulla, onu da suyu da pulla gelir. Ben anlamı suyu da bırakmıyorlar. Hükümetten yardım alırsam sen? Bir yakından alır. Alır, bir yakından alır. Yadında kalsın, eşitmiş yoğun da bilirik, yardım verin de pul alırlar, bir kepik vermeyin. Yok, galeti. Size düşüyor bu. Kurban olam ki 78 yaşındayım, hani bir yaparak. Sonra bak, ben şimdi bilmiyorum, kentte gelsin, tapa bilirsin. Bizim təşkilat var. Kara Mehmetler tanıyardım. He. Oğul bak, İlyaz'ın oğluyum. Vaaa. Kudret'in İlyaz'ın tanıyarsın. Biz hemşe hazırız. Ne problemimiz oldu? Bizim özümüzün advokatımız var, yürüsümüz var, sana kömeliyiz. Yine sizin Fethel Ova Ahmet'in tükkanı var. Ben ha, o tükkandı bak. Ama bilirim ben kardeşi olduğunu. Adil işte değil. Bak o tükkandıyız biz. Vaa. İdaramız oradadır. Ne deseniz, şikayetiniz, sözünüz, söhbətiniz, ne için ben lazım olsa diyelim. Dövlət həmişə xalqın arxasındadır. Sizi burada kimsə Allah suanban, dövlətdən dünyasında küsmüyün. Dövlət müdafiə edir. Bu da çox saçlı xalqlara da. Dedim, Sırman da var, bana. Deyirəm, hamısını bilirik. Bax, dəcə biz sənə deyim, açığını bilirik. Bax, Qriqorun sizin öyüdə gəlib bu kənddə oturub yiyib içdiyini də, o bir erməninin gəlib oturub yiyib içdiyini də. Sizə demirəm, ayrı yerə gəlir. Bəzi yerə gəlir. Hamısını bilir. Sonra siz incitdiklərinə. Etibarım tükəni yoxdur. Bizim etibarım. Bilistələ bu, bu bir yetişirmiş. İşəbə sadaqda sıxaq varmış. Deyirədi, onda da qardaşım elə tutaq idi hələ. Elə, qırabandı idi. Deyirədi, sən deyir,
Hadi, ben burada 5 adam öldürmediler mi? 5 mi 3 mü? Ne zaman öldürdüler orada? 3 yıl ne? 3. Ha 3. He. Bir bayağı öde piyanım işte. Ben öldürttürdüm o mutlumanları ben. Buyur. Bir, kim deyip onu? Hemen. Kırgo. He. Dendi zaten bir şey. İtibar deyip. Allah'ın üstüne estağfurullah. Ay deyip hence deyip. Gülün kızına bak. Zadı. Hele deyip öyle deyip. İravanda kalın, tutaklısın. Böyle olmuşam diye, böyle olmuşam diye. He, kahve köy köşe olup, günü kuruldursam, değil mi? Hiç insan diye kahve tutuklu ezmedi bana, bak. On adamın içinde bir ezmedi. Olası da çok, öyle heyvan da paramsın onlar olası. Çok ziyan verir. Yani. Bana, bak, bana para. Türkiye paralı, bana çoku sattım da bana. Bir de şey yapmışsın ha. Bizim de elazımız odur ki bak, biz siz gibi dinç adamlara kömür ediyoruz. Kurban olum adına bana para, bana para. Sabah Allah eylemesin, Ermeni oradan Azerbaycan'la muharib edilsin, siz burada kömürsünüz. Ya olsun, 3 gün kişi orada kaldı, bu da Mevlam öyle kaldı. Ermeniler vardı değil mi 3 gün kişi? Ermeniler varmış, bana malla beraber. Döv elliyipler mi, izlemişler mi? Yok, yok, yok. Daha bir de çörek yemişler. Ye, iç, çörek ye. Pulunu alacaklar mı? Bir de hapça hesaba kitap ala hayatta var. Hiç yiyemem. Çok mu zerim aldılar? 300 mert, 400 mert mal, bir de bir emri aldılar. Bir de bir emri aldılar. Bana bak. Ne de öyle? Bırakar mı? Ermeniler mal aparandı. Emri aldılar. Emri kuzu. Çoğuldan akıllı. Ne yapalım? Hemen bak, neredeyse mal yani sesinde gir falan. Hemen onu, o zaman demin yolla akarım. Bana para, bana para. Kişiye mövşan bak, sana kişi kalacak. Ben de görüş geliyorum. Bizim Kara Mehmetlerin. Haa Kara Mehmet sörelerin. Yok. Kara Mehmetlerin. Kara Mehmet o karım. Tanımıyor, vuracağız yani. Meytilli. Ya değerim şöyle. Haa sen bileceksin özür. Uzun olun adına. Ele düz magazinin bir öründeyim. Ya işte değerim kabrını. Çok sağ olun. Sana da anlayın. Tamam, bir dostum örnek edelim. Çok sağ olun. Bir gün onlar Allah koysa onu konaklayalım, görüşelim. Sağ olun.